Hər vaxtınız xeyirli olsun bizim gözəl tamaşaçılarımız. Biz yenə də sizinləyik. Yenə də çox maraqlı mövzularımız var. Yenə də qadınlar dünyasına biraz səyahət etməyi düşündük. Bugün qadın həyatının vazgeçilməz elementlərindən danışırıq. Ona görə də öz işinin peşəkarlarını bugün studiyamıza dəvət etmişik. Beləliklə, qonaqlarımız Sevda xanım Ağayeva. Elm və Təhsil Nazirliyi nəzdində Peşə Təhsili üzrə Dövlət Agentliyi Emal Sənayesi üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzinin bərbər, vizar sənəti üzrə ixtisas fən müəllimi. Xoş gəlmişsiniz. Xoş gördük. Zemfira xanım Rızaeva, kolorist stilist. Xoş gəlmişsiniz. Rugiyə xanım Ağayeva, saç ustası, vizajist. Aytaç xanım Ağazadə model və Samir Məhmədzadə aşbaz. Hər birinizi xoş gördük, xoş gəlib səfalar gətirmişsiniz və bu iki saat ərzində düşünürəm ki, qadınları maraqlandıran mövzulara toxunub, sirləri haradasa üzə çıxarmağa düşünürük. Çünki bəzi məqamları var ki, onlar sizin sənətinizdə bəlkə də sir olaraq qalıb, bəlkə də sir olaraq saxlamaq istəyirsiniz, amma düşünürəm ki, bugün səmimi söhbətimiz olsa daha məqsədə uyğun olar. Beləliklə, siz də bir daha xoş gəlmişsiniz, Samir bəy. Bugün nə hazırlayacaqsınız? Pizza pişirəcəyik bugün. Pizza? Bəli. Yəni, siz mənimlə pişirəcəksiniz, deyəsən. Amma mən sizə yardım edə bilərəm. Yaxşı olar. Yaxşı olardı. Tərkib hissələri nədən ibarət olacaq? Qarışıq pizza olacaq, bir də suzuqlu pizza olacaq. Qarışıq pizzanın tərkibinə göbələk, sosis, kalbasa, pomidor, biber gedəcək. Suzuqlu pizza isə yalnız sucuq, biber, pomidor. Bu toyuqdur. Bəli, toyuq ətidir. Toyuq ətidir çox. Toyuğun filiyyətidir. Artıq hazırlanmış vəziyyətdədir. Yarın fabrikat halına gətirmişəm. Və digər boşqabda gördüyünüz? Mozzarella pendiridir. Mozzarella pendiridir. Yəni, pizzada olmazsa olmaz mozzarella pendiridir. Mozzarella pendiridir hazırlanmalıdır. Standartı mozzarella pendiridir. Biz də adətən evdə Holland pendirinə falan edirlər, amma yəni standartı mozzarella pendirinə olmalıdır. Mən də Holland pendiri ilə edirəm. Bugün dadına baxdıqdan sonra bəlkə fikrimi dəyişdim. Dəyişəsiniz. O zaman sizi artıq mətbəxtə baş-başa buraxım. Daha sonra davam edərik. İnşallah. Qeyd etdiyim kimi, qadınların vazgeçilməz elementlərindən danışmağı bugün düşünürük. Ümumiyyətlə, qadınlar hər zaman gözəldirlər. Və gözəlliklərinə gözəllik qatmaq üçün xırda detallara fikir verməlidirlər, xırda toxunuşlar olmalıdır. Yəni, əsrlərdir xanımlar hər zaman xarici görünüşlərinə beylərə nisbətən daha çox önəm veriblər. Ona görə də hər zaman, bir zamanlar biz salon deyirdik, indi gözəllik mərkəzləri deyirik, adlar dəyişir zaman uyğun olaraq. Gözəllik mərkəzlərinə yaxınlaşan xanımları ilk olaraq istəyi nədir? Xarici görünüşlərində dəyişiklik etmək. Yalnız bəzən olur ki, xanımlar yaxınlaşanda nə istədiklərini bilmirlər. Siz bu peşənin dərinliyini bilən, bu elmi dərindən öyrənən bir mütəxəssis kimi istərdim ki, ilk sualı sizə yönəldim və bunun açıqlamasını verəsiniz. İlk öncə, biz də sizi xoş gördük. İlk öncə, biz də öz kollektivimiz adından, Emal Sənaye Peşə Təhsil Mərkəzinin rəhbərliyi adından, ixtisasçıları adından, tələbələri adından belə gözəl bir kanala dəvət aldığımız üçün təşəkkürümüzü bildiririk. Və nə gözəl bir mövzuya toxunmuşuz ki, həmişə deyirdik, gözəllik 10-du, 9-u 10-du, atalar misalı idi. Amma indi bu atalar misalında bir azca da fərqlilik yaranıb. Demək istərdim ki, həqiqətən gözəllik həm saçdan, həm dondan, hər şeydən başlayır və bir incə varlıq kimi, incə məxluqlar kimi həqiqətən də qadın elə bir zərif bir, belə deyək də, cəmiyyətdə özünə yer tutan, öz zərfliyi ilə seçilən, gözəlliyi ilə seçilən və gözəlliklərinə gözəllik qatan xanımlardır. Bəli. Xanımların gözəl olması üçün təbii ki, onların ruh aləmlərinin, ruhlarının da gözəl, təmiz, pak olması lazımdır. Bunun üçün nə lazımdır? Mümbit şərait. Çünki bəzi mühitdə düşən zaman insanlar olur ki, xarici görünüşlərini bir o qədər önəm vermirlər. Bu müəyyən maddi durumdan asılı ola bilər, vaxt problemi ola bilər. Bəzən təbii ki, insan istəsə hər şeyə vaxt çatdırmaq olar sözü biz eşidirik. Amma həqiqətən də biz düşünsək,
hər zaman bu elə olmaya bilər. Yalnız ev şəraitində mən sonra istərdim sizinlə bu haqda danışaq. Ev şəraitində xanımların harici görünüşlərinə fikir verməsi, kiçik toxunuşlarla özlərini ayna qarşısında gözəl görmələri üçün nə etməlidirlər? Layxan, siz veriliş başlayanda toxundunuz, orada bəzi məsələlərin adını çəkdiniz, orada peşə sözünü dediniz, iki dəfə onu təkrar elədiniz və bir balaca haşiyəyə çıxaraq araş vermək istəyərdim ki, uzun illərdir peşə təhsilində biz müraciət eləyəndə hətta elə yerlər olub ki, biz ailədə belə uşaqları peşə ilə bir balaca incitmişik, qorxuzmuşuq, sizi peşəyə yönləndirərik, oxumasan peşəyə gedəcəyik. Amma sizin o sualınızın dərinliyinin sirri sırf gəlib bugün sənətə, peşəyə verilən dəyərlərə yaxınlaşır. Dəyərlərin içində də bunun cavabı. Bu peşə sahibinə yiyələnən insanlar üçün çox ağır söz idi bu bir zamanlar. Bir zamanlar ağır bir söz idi. Sadəcə olaraq mən elə istəyirəm bunu verilişin ilk dəqiqələrində vurğulayım. Sizin yanınızda gözəl bir oğlan durub, Samir Məmmədzadə. Sizin üçün bəlkə də o bugün çox gözəl bir aşbazdır. Amma bizim emal sənayesi üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzi üçün Samir illər öncə bizdə aşbaz üzrə təhsil alıb, ondan sonra vətənə borcunu layiqincə yerinə yetirmək üçün, vətənə xidmətini vermək üçün əskərliyə gedib və bildiyimiz kimi biz ağır bir sınaqlardan çıxdıq, hamılıqla çıxdıq və sizin yanınızda duran Samir Məmmədzadə 44 günlük vətən müharibəsinin iştirakçısıdır və dövlətimiz tərəfindən 3 göstərdiyi igidliyə görə medalla təltif olunub. Və bunun ən gözəl tərəfi hansıdır? Samir ikinci dəfə təhsilini yenə emal sənayesi üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində almaq üçün ora müraciət eləyib və hal-hazırda Samir mənim tələbəmdir. Birinci kursda bir illik, yəni tam orta təhsil bazasından bərbər, vizajist, manikürçü ixtisasında təhsil alır. Yəni, Samir və Samirin timsalında olan bütün gənclər bilir ki, hal-hazırda nəinki bizim respublikamızda, ümumiyyətlə dünyada sənətə çox böyük qiymət verilir. Təbii ki, sənətə böyük qiymət verilir. Həm maddi, həm mənəvi cəhətdən. Maddi dəyərlər təbii ki, biz o qədər də önəm kəsb etməsə desək həyatımızda, amma maddiyyat hər zaman həyatımızın danılmaz bir hissəsidir. Hər kəs də öz zəhmətinin bəhrəsini görmək istəyir. Bu, həm mənəvi ola bilər, həm maddi ola bilər. İndi siz maddiyyata toxundunuz, ona görə də bunu qeyd etmək istəyirəm ki, öz işini layiqincə yerinə yetirən insanlar maddi baxımdan hər zaman özlərini, ailələrini yaxşı təmin edə bilirlər. Baxın, mən bəlkə də bir balaca qabağa çəkəcəm bu cavabımı. Mən müəlliməyəm. Mən Dillər Universitetinin Rus Dili və Ədəbiyyatı fakültəsini bitirmişəm. O vaxtdan deyilin, etsək Mirzə Fətəli Axundov adına, amma indi Slavyan Universitetinin. Və mən 39 yaşımda qərar verdim ki, mən bir peşə məktəbini oxuyum. Mənim üçün şəxsən bu saat peşə mərkəzləri, peşəyə yiyələnmək əlçatmaz bir zirvədə idi vaxtında. İndi sağ olsun bizim peşə təhsil agentliyimiz, onun nəzdində yaranan mərkəzlər o qədər tələbələrə gözəl şanslar veriblər ki, mən məsələn bir dəfə saat işdən sonra saat 6-da gedirdim. Bir peşə məktəbində mən institutu qurtarmağıma baxmayaraq, müəllimlik diplomunu almağıma baxmayaraq, mən fikirləşdim ki, mən bir peşəyi də yiyələnim. Çox maraqlı bu məqama toxundunuz. İstərdim ki, onu irəliyən dəqiqələrdə açıqlamasını verəsiz, səbəb nədir? Və mən Zemfira xanımla davam edim. Zemfira xanım stilist, koloristi. Bu ad ümumiyyətlə hər kəs eşidir ki, salonlarda, gözəllik mərkəzlərində stilist, koloristlər fəaliyyət göstərir. Yaxınlaşırlar masaya, soruşurlar məbləği və istəklərini deyirlər. Yalnız kolorist olmaq həqiqətən çox çətin bir peşədir.
rəngləri düzgün seçmək, onları düzgün tətbiq etmək, hər simaya, hər dəri rənginə uyğun olaraq seçib nəticə etibarilə gözəl bir saç düzümü, saç rəngi ərsiyə gətirmək də hər ustanın işi deyil. Çünki bu, biz sadəcə olaraq çox asan görə bilirik bəzi məqamları, yalnız bəzi ustaların əlindən çıxan saçları gördükdə çox təəccüblənib, çox məyus oluruq. Bu peşəni gəlin biraz dərinliyindən danışaq. Salam, mən də salamlayıram hamına. Bəli, bu koloristika çox çətin bir peşədir. Bunu öyrənmək üçün mən illərlə, canımı qoymuşam da bu işə. Mən elə bir 92-ci ildən mən işləmişəm. O vaxtları belə kaskalar yox idi, o vaxtları qara kaskanı eləmək üçün. Elə rəng boyalar yox idi, yəni indiki seçimlər yox idi. Biz o vaxtı da adi bir asfitliniya eləmək üçün periksinlə, perigidrolla eləyirdik, şampunla belə bir şeylərlə hazırlayırdıq. Adi bir qara kaska və bir şey heç Azərbaycanda yox idi o vaxtlar. Ümumiyyətlə, qara boyalardan istifadə etmək xanımlar həm sevirlər, həm də o boyadan çıxmağa çox çətinlik çəkirlər. Çox çətinlik, tam üçün qara kaska belə bir şeydir ki, o saça elə bir ki, saçlarda, necə deyimsə, poralar var da saçın özündə. O saçlar ona hopanda, o saçdan çıxmır. Ümumiyyətlə, xınalı saçı və qırmızı kaskalı saçları daha aşmaq xasandı, çim qara kraskanı ya da sinir şorunu deyirlər də, bax, onu açmaq çox çətindir. Göy qara, çünki qara rəngin tərkib hissəsində göy boya olduğuna görə düzgün boyanmadığı da o bir uza verir. Bəli, ondan da başqa, bizə görürsünüz ki, bəzi ustalarımız var ki, görür ki, deyir, hə, eləyərik, açarıq, eləyirik, ancaq ki, müştəriyə onu başa sala bilmirlər ki, qara kraskanı elə açan zamanı saç yanır. O, heç bir usta onu nə qədər desə yaxşı açıramsa, açmaq. Neçə etapdan keçmək lazımdır o boyanın rəngini açmaq üçün? Mən sizə deyim, mən özüm ümumiyyə olur ki, kraskaların özündən açıram. Heç açıcı vırmıram saçan. 5-6 etapdan mən onu açıram. Ümumiyyə qırmızı rəngə qədər, ümumiyyə midovu rənglərə qədər çatdıra bilirəm. Mən də davuş da malicə ilə məşğul olmaqıma görə, mən çalışıram ki, müştəriləri saçına boya qoyandan sonra, bizim yanımızdan çıxandan sonra evdə də özləri qulluq eləməlidirlər. O demək deyil ki, bu salonda nəsə elədilər, evdə gəlib heç nə eləməlidirlər. Ondan sonra saç bizim salonda edirlər, çıxırlar, evə gedirlər, saçlarını yuvandan sonra bir, mən o nəticəni görmürəm. Biz ucaq onları başa salırıq ki, bu şampundan lazımdır, bu maska lazımdır. Çünki saçın rəngi, tərkib hissəsi dəyişir, boya mənimsənilir, təbii boya, digər boya tətbiq olunur üçün, ona görə tərkib hissəsi təbii ki, uşaq saçı kimi olmadığına görə müəyyən problemlər yaşanır. Bizə özə müştərilər kraska qoyandan, hər müştəriyə ustalar demirlər ki, 3 gün ərzində saçı yumaq olmaz. Mən o sözü işitmişdim və ustamdan soruşmuşdum, dedi, elə bir qayda yoxdur. Yox, var. Bilirsiniz niyə görə? Mən tamamışda xaricdə də təhsil almışam. Biz orada praktikalarda olmuşuq, məhz orada bizə orada başa salıblar. Daha yaxşı mənim səsin saç boyanı ona görə? Bəli, bilirsiniz, elə bir ki, gən deyirəm, bu saçda poralar var da, o poralar 3 gün ərzində açıq qalırlar. O 3 gün ərzində o elə bir ki, kraskanı yumuşur axı, ancaq saçın üzərində qalır o. O, 3 gün ərzində özü yavaş-yavaş bağlanır, o poralar saçın üzərində qalır. Ancaq onu evə gedib yuyanda o poralar açıq olmağına görə o saçda kraska qalmır. Deyilək ki, 2 gündən sonra yuyuldu kraska, 3 gündən sonra yuyuldu, əlbəttə yuyulacaq. Bəzən olur ki, belə məqamlar olur, saç boyadıqdan sonra saçın dibində quruluq əmələ gəlir. O nə ilə bağlıdır? Quruluq, hətta kəpək. Hə, olur ki, bəzi müştərilər var ki, alergi işində, alergiya olan müştərilərdir. Yalnız alergiyası olan müştərilər var. Müştərilər var ki, alergiya olanda bizə spesiyalə olaraq uyğun kraskalar var, şampunlar var, maskalar var. Görürsünüz ki, deyir ki, yox, məndə alergiya yoxdur. Ancaq siz biz kraska qoyan zamanı görürük ki, yox, bu xanım da alergiya verir. Bizim özümüzün orada şampunlarımız var, spesiyalə saçın dibinə vurmağa maskalarımız var ki, müştəri o şeyi görməsin ki, onda bir alergiya var, ya nəsə var ki, alergiya qorxulu bir şeydir, o kəpək əmələ gəlmək elə belə bir şey deyil. Onun üçün saçın dibində nəsə bir xəstəlik, bir proses başlayır əmələ gəlməyə. O tək asfitliniyadan yana bilər saç, kraskanın özündən, ona görə ona biz biraz diqqətli olmalıyıq. Və Sevda xanım, boyalar nə dərəcədə zərərdir insan orqanizmi? Boyalar, biz boyaları uşaqlara tədris eləyəndə tələbələrə, deyirik ki, boyalar qruplara bölünür, ağardıcılar, kimyəvi boyalar,
təbii boyalar. Əgər biz kimyəvi sözünü orada işlədiriksə, hər bir boyanın tərkibində kimyasal məhlullar var, maddələr var. Baxır, xanım saçını boyayır 6 aydan bir. Zəfrə xanımın dediyi kimi, qulluğu düzgün aparır. Xanım var, dip boyasını, məsələn, 10 gündə bir dəfə qoyur. Artıq, belə deyək də, məsamələr demək olar ki, saçın dibi, məsamələr, dəri özü, artıq o kimyasallardan yanır, doyur, quruluq əmələ gəlir. Siz çox gözəl bir sual da verdiniz bayaq. İstəyirəm bir balaca ona da qaydım ki, niyə görə kəpək əmələ gəlir? Zəhra xanım düz vurguladı. Bəli, orada allergi ola bilər, sibariyyə xəstəliyi ola bilər, müəyyən xəstəliklər ola bilər. Bir də saça düzgün qulluq olunmayanda, növünə uyğun şampun seçilməyəndə, növünə uyğun qulluq vasitələri olmayanda, bir də vurğulayıb, qulluq vasitələrinin ucuz qulluq vasitələri var. Bayaq siz sualda toxundunuz, dediniz ki, insan var, gedir məsələn həmin o salona, onun maddi imkanı çatmır orada, gəlir ev şəraitində. Ev şəraitində biz boyamadan gəlin danışaq, amma qısa fasilədən sonra. Aha, olar, çox gözəl. Qadın həyatının vazgeçilməz elementlərindən danışırıq, gözəllik sirlərindən. Beləliklə, Sevda xanım, gəlin, davam edək. Harada qalmışdıq? Ev şəraitində saç boyamada. Bəli, siz eyni zamanda saça qulluqdan. Saatın, dəqiqənin ən aktual bir probleminə və mövzusuna toxunmuşsunuz. Boyalar, boyalar, boyalar. Bəli, ev şəraitində heç, belə deyək də, bu təbiidir ki, bütün xanımlar belə deyək, salona müraciət eləsə də bir dəfə, iki dəfə də olsa ev şəraitində öz saçlarına boya əməliyyatını yerinə yetirirlər. Mən belə uzun illər bu rəngdən, ixtisas fən müəllimi kimi, koloristikadan dərs deyən bir müəllimə kimi deyərdim ki, mağaza boyalarına, yəni biz bilirsiniz ki, boyanı qatanda onun oksidantı ilə, yəni suyu ilə bir yerdə qarışdırırıq. O oksidantın faizinin və suyunun çox böyük rolu var. Saçın yanmasında, ümumiyyətlə ev şəraitində deyir, mən getdim salona, bu rəngi mənə qoymuşdular, bahaydı, mənim ona maddiyyatım çatmadı. Amma gəldim mən, evdə elədim, onu ala bilmədim o rəngi. Həmin o oksidantın, həmin o, belə deyək də, suyun, boyanın suyunun çox böyük önəmi var. Siz dediyiniz oksidant kimyəvi bir məhluldur. Həmin məhlul saça tətbiq olunur, boya ilə eyni zamanda o saçı açır, boya da rəngini dəyişir. Həmin anda onu rəngləyir. Oksidantın, yenə də deyirəm, faizini yüksək götürəndə, salon şəraitində orada 3%-dən, 6%-dən istifadə edilir. Amma ola bilsin ki, xanım gedib hər hansı bir mağazaya, kosmetik mağazadan onu əldə edib və yaxud elə bizim ərzaq satılan mağazaların bir duşəsi də boyalar olur. Orada heç baxmayıb onun içindəki 9%-dir, 6%-dir, 3%-dir, hansı müəyyən firmalar var ki, onlar da o açıcılıq səviyyəsinə görə, keyfiyyətinə görə dəyişir. Həqiqətən onu istifadə edir, artıq başlayır saç tökülmələr, sizin dediyiniz kimi qabıq qoymalar. Bax, ona görə də çox diqqətli, peşəkarlarla məsləhətləşmək məncə daha yaxşı olardı. Biz maddi durumu yol vermədikdə, insan məcbur qaldıqda, gəlin ondan danışaq ki, olur belə bir məqamlar insan həyatında, xanımların həyatında. İlahə, mən sizə bir söz deyim ki, hal-hazırda bizim xanımlarımız, o qədər, belə deyək də, aktivdirlər, bəzi məsələlərdə, baxın, o aktual məsələlərdə, bəzi məsələlərdə özlərini qıymırlar, şəbəkələrdən istifadə edirlər. Artıq onlar bilirlər hansı boya dəbdədir, hansı boya zərərlidir. Yəni, mən biraz belə qəribə gəlir ki, yəni maddiyyat deyəndə onlar özləri ev şəraitində, saçı çox gözəl, mən inanıram, buradan yəqin ki, efirdən mənə eşidirlər. Onlar ev şəraitində saçlarını açırlar da, oksidantı da tanıyırlar, faizləri də və bütün bu bilgiləri sosial şəbəkələrdən əldə edirlər. Yəni, razısınız ev şəraitində olunan bu proseslərdə? Yox, mən ev şəraitində razı deyiləm, amma əgər maddiyyat buna imkan vermirsə, əlbəttə, yenə deyirəm, onların ətrafında olan peşəkarlar var. Elə bir qadın yoxdur ki, onun özünün salonda bir
bərbəri, koloristi, vizajisti, ustası olmasın. Və mən inanıram ki, həmin koloristlər, vizajistlər həmin öz müştərilərinə bunu dönə-dönə aşılamasınlar, dönə-dönə deməsinlər. İnanmaram. Aydındır. Biz ev şəraitində bir zamanlar təbii vasitələrlə saça qulluq edirdi insanlar, xanımlar. Yalnız indi mütəxəssislər deyir ki, həmin qulluq vasitələri bir o qədər də keyfiyyətli deyil. Daha doğrusu, nəticəni görməyəcəksiniz. Bəs siz nə düşünürsünüz? Məsəl üçün, kokos yağı yanıq saçlara çox məsləhət görülürdü. Düz deyirsiniz. Bilirsiniz necə deyil? Saç farkını bilmək, kokos yağını vırırsınız. Çox gözəl də nəticəsi var. No, insan var ki, saça vırır, o saça düşmür. Ona görə hər saça düşən olmur da, olmaz da. Düşüb-düşməmək məsələsini peşəkar yəqin ki, müəyyən edir. Bəli, ondan başqa da, bax, bizə müştərilər gəlib deyirək, mən gələ bilmirəm, mənə çətindir, yəni, mən İnstagramda yazırlar. Ona görə biz onlara başa salırıq ki, gəlib bizə, biz onlara başa salaq, xəcəb örgənsinlər də, xəcəb evdə nəsə eləməyə. Heç olmasın. Onlar gəlirlər, sizə deyim ki, müştərilər gəlirlər, xanımlar gəlir, bir başa salandan sonra biz görürsünüz ki, evdə də eləyirlər. Onlar tək hər dəfə salona gəlib getmək olaraq biraz göz çətini çəkirlərsə, biz evdə əlbəttə kömək edirik. Evdə zeytun yağı ilə, kokos yağı ilə, nə əlimizdən gəlirsə başa salırıq. Evdə eləyirlər ki, həcəb bizim yanımıza gəlində də bir evdə də bir manik olsun. Sevdə xanım bayaq qeyd etdi, xanımlar 6 aydan bir saçlarını boyayan xanımlar var. Ehtiyac duymurlar yəqin ki, saçlarını boyamaq. Onların saçları gözəl də qalır, gözəl də qalır. Amma saçları tez ağaran xanımlar var. Onlar da məcburdur, ayda 2 dəfə saçlarını boyasınlar. Bəs onlar nə etsinlər? Ayda 2 dəfə, yox, hətta mən dib boyamı ayda 4 dəfə qoyuram. Amma mən onu elə gözəl qulluq eləyirəm ki, qulluq vasitələri ilə. Yenə deyirəm, hər hansı bir xanım müraciət eləyir ixtisaslaşmış bərbərə. O bərbər elə bayaq peşə məktəbinə toxunduq. Peşə məktəbini bitirən xanımlar və yaxud da ki, tələbələr, məzunlar, onlar orada əvvəl nəzəriyyəni öyrənirlər, qulluğu öyrənirlər. Sonra bunu çıxıb təcrübədə tətbiq eləyirlər. Həmin xanımlar da həmin müştərilərə həmin tətbiq vasitələrini, açıqlamasını gözəl versələr, daha yaxşı olar. Bir də bilirsiniz, reklamlar çoxdur bu dəqiqə və bəzən də xanımlarda inamsızlıq yaranır. Amma əziz xanımlar, məncə siz öz dəri növlərinizi, dərinin növünü bilsəniz, yağlıdır, qurudur, normaldır, qarışıqdır, ona uyğun qulluq vasitələrindən istifadə etsəniz, məncə daha yaxşı olar. Heç bir problem olmaz. Amma həyatın bir reallığı var ki, biz eşidib gördüyümüz bəzi ustalar, dırnaq içərisində bunu qeyd etmək istəyirəm. 2 həftə müəllim yanına gedib, müəllim dediyimiz usta yanına gedib, bu sənətdə yiyələndiklərini deyirlər. Ən çox 1 ay, 2 ay gedənlər də var müəllim yanına. Yəni, gedirlər, müəyyən məbləğ ödəyirlər, düşünürlər ki, bunlar artıq ustadlar, sərbəst şəkildə gözəllik mərkəzlərində çalışa bilərlər. Bu haqda sizinlə danışmaq istərdim. Çox gözəl bir, belə deyək, bu günün aktual bir məsələsinə toxunduz. Bayaq da mən qeyd elədim, siz özünüz veriliş başlayanda da müəyyən, belə deyək də, müəssisələrin, idarələrin adını qeyd etdiniz. Bizim Elm və Təhsil Nazirliyinin tabiçiliyində olan Peşə Təhsil Dövlət Agentliyinin agentliyi var və bu agentliyə tabi olan, bu agentliyin qurumları var. Məsələn, Peşə Təhsil Mərkəzləri. Bir neçə peşə təhsil mərkəzidir. Məsələn, mən bugün Emal Sənayi Peşə Təhsil Mərkəzinin burada nümayəndəsiyəm. Bizdə bərbərlik var, düzdə aşbaz var, bərbərlik, müəyyən ixtisaslar var. Çox yaxşı olardı ki, mən yəqin ki, bərbərliyə burada toxunacam, bərbər ixtisasından danışacam. Tələbə bizə qəbul olur, yəni qəbul olduqdan sonra 1 il, 3 il və 4 il təhsil alır. Mən irəliyən dəqiqələrdə bu 4 illiyə də toxunacam. Çünki bizə qulaq asan izləyicilərimizdə belə bir sual yarana bilər ki, mən 2 il bundan qabaq qutardım, heç 4 il yox idi. Mən 10 il bundan qabaq qutarmışdım, 6 ay təhsil almışdım, 1 il təhsil almışdım. Elə dövlət məktəbləri, mərkəzləri, peşə mərkəzləri onun üçündür ki, tam ixtisaslaşmış, yəni sizin dediyiniz kimi dırnaq arası 3 aya, 1 aya məncə bərbər olmaq olmaz. Olmaq olmaz. Ona görə də biz bəzən salonları, gözəllik mərkəzlərində gedəndə problemlərlə qarşılaşırıq. Mən istərdim, Rüqiyə xanım, sizə yaxınlaşım və yaratdığınız gözəlliyə baxaq. Hoş gəlmişsiniz bir daha. Artıq işin neçə faizi geridə qalıb? Yarı faiz.
faizi verdim gedib. Əsas da göz vaxt aparır bizdə. Demək olar ki, gözün yarı hissəsi gedib. Bizdə də makyaj belədir ki, göz hissələrinin tam tutduqsa, yəni üz çox vaxt aparır. Göz üzərini? Göz hissələri. Göz hissələrini. Mən dedim, bəlkə bir termin var, onu bilmirəm. Göz vaxt aparan bizdə gözdür. Gözü eləyəndən sonra üz o qədər vaxt aparır. Sonra üzünü bərabər ton edəcəksiniz. Bəli, gözü edəndən sonra üzə başlayırıq. Bəli, üzə başlayırıq. Üzdəki müştərinin üz çizgilərinə uyğun tonlaşdırmağa başlayırıq. Sonra da qrim. Çox, çox sadə. Xanım özü də çox gözəldir. Aydındır. O zaman siz indi davam edin. İrəliyən dəqiqələrdə sizə də yaxınlaşalım. Nəticəni görmək üçün. Biz fəsadlardan danışdıq, çünki yaranan fəsadlar olur ki, bəzən insanın bayaq qeyd etdiyiniz kimi biz məsamələrdən danışdıq, amma saç köklərindən danışmadıq. Saç kökləri zədələndikdə onlar bəzən bərpa olmaya bilir. Bəli, var. Bizdə, baxın, xanımlar gələndə biz həmişə onların saçlarına boya qoymamışdan qabaq, biz hələ də həmişə ki, kimi saçın dibinə baxmalıyıq ki, saçın dibində hansı bir problemlər var. Çox müştərilər var ki, görürsünüz ki, gəlirlər ki, saçın tökülməyindən saçın dibi o qədər görsənir ki, biz ona boya qoymağa icazə vermirik. Nəyə görə? Onu deyir ki, o maliyyə olunmalıdır. Boya hamısı ximikatlardan olan bir məhsulardır. Ona görə o dəyəndə də saça, nabot saçı daha da çox zədəliyir. Biz ona görə deyirik ki, gəlin sizin saçınızı biraz maliyyə edək. Bəzi analizlər var. Maliyyə üsulları nədən ibarətdir? Naşad, biz indi biz necədir? Gələndə xanımdan soruşuruq, analizləri vermişsinizmi? Hansı analizləri siz soruşursunuz? Primer vitamindir ən çox o xanımlarda. Kalsi çatışmamazlığından çox saç. B12 olanda saçda. Bax, əsas bularda saçı bir də genoqlobin olmalıdır. Yüksək, 100-dən aşağı olmamalıdır. O zamanı onda saçlarda tökülmə olmur. Və təbii ki, stres amili də var. Bəli, bəli. Bilsiniz, ildə 2 dəfə saç tökülməyi normal bir şeydir. Nəpəmər, oktyabr, sentyabr ayları, bir də mart, aprel aylarında o tökülmək bir, necə deyilər, vaxtlarıdır da, o vaxtları saç tökülür. No, belə bütün günü saç tökülmək o çox ziyandır. Yox, analizlərdə çıxanda ki, təmizdir, heç nə yoxdur, bir problem yoxdur. Onda bizdə spesiyal şampunlar var, spesiyal şeylər var, saçın dibinə spesiyal ampulalarımız var, spesiyal kremlər var, onları eləyirik. Onunla da saçları biz maliyyə eləyirik, oradan da saça əməli başlı saçlar gəlir. Bundan əlavə bir balaca Zemfira xanımın sözünə qüvvət olaraq, çox gözəl dediniz. Bəli, əsəb xəstəliyi, el arasında deyilən zob xəstəliyi, hansı ki biz deyirik ki, gedin TH-ları verin, kalsidir, magnezumdur, bundan əvvəl mədə bağırsaq xəstəlikləri. Yəni, bunların hamısının saçın tökülmə və bir də düzgün edilməyən qulluq vasitələri. Ya çox eləyib, ya şampun saçda qalıb, ya krem qalıb, olur, belə də olur. Amma belə ümumilikdə biz tələbələrə dərs keçəndə deyirik ki, əziz tələbələr, gün ərzində saçdan 100-200 arası, 100-150-200 arası saç tökülə bilər. Və bunu da salon siz şəraitində, bəli, müxtəlif orada vitaminlərlə, müxtəlif seriumlarla bu saç tökülməni aradan qaldırmaq olur. Aydındır. Amma bəzi məqamlar olur, onlara biz toxunmadıq, bərpa olmayanda. Hər hansı bir üsul var, onu yenidən bərpa etmək. Bəli, var. İndi klinikalar var ki... İllər keçib, hətta 10 il keçib. Bəli, bax, klinikalar var ki, spesiyalə saç əkirlər. O, həmən o saç dökülən yerlərə saçları əkirlər. Çox gözəldir. Mən o nəticəni özümdə görmüşəm ki, bir geçən saçlar gəlir. Tək saçda yox. Var ki, qaş da tökülüb, qaş yoxdur. Orada saç əkirlər, edirlər. Çox gözəldir bir nəticə olur. Biz çalışırıq, bizə belə bir müştərilər yoxdur ki, gəlib bizim yanımıza. Biz nəsə eləmişik, onlar da tük çıxmayıb da saçlarında. Çalışdığımız qədər əlimizdən gələni eləyirik ki, saçları yaxşı olsun, qəşəng olsun. İlahi xan, vaxtında dəyərləndirmək, vaxtında Tanrının bizə əmanət etdiyi dərini də, gözəlliyi də, gözü də, onun bizə əmanət etdiyi bütün, belə deyək də, nə varsa onu qorumaq lazımdır.
Saça da elə gözəl, yenə də deyirəm, saç insanın gözəlliyidir, saç insanın daxilindən. Biz dərslərdə də deyirik, saçı sevin, saç sanki canlı bir, mən deyərdim ki, varlıqdır. Yəni, onu vaxtında qulluğunu düz eləsək, onu sevsək, kimyasal məhsullarla onu yandırmasaq, heç bir tökülmə halları da olmaz məncə. Bəs uşaqlarda saç rəngini dəyişən anaları, valideynləri görürük. Onlar deyirlər ki, saç dibinə tətbiq olunmayıb, saç uclarına tətbiq olunduğunda heç bir problem yoxdur. İlahi xan, bilirsiniz necədir? Əgər orada kimyasaldan, oksidantlardan söhbət gedirsə, mənə elə gəlir ki, bərbərlər də deyər ki, oksidantlarla işləyəndə baxmayaraq ki, müştərinin saçına tətbiq eləyirlər, amma onların gözləri yaşarır. Bəzi həqiqətən də özünü sevən, qoruyan bərbərlərimiz xüsusi maskalardan istifadə eləyirlər. Elə bir şey doğru deyil. Orada birinci uşağın orqanizmi ilə bizim orqanizm, yaşlı insanların orqanizmi bir deyil. Hətta düzləşdirici vasitələr var ki, onu da edir uşaqlar. Bəli, keratindən istifadə edirlər, biokeratindən istifadə edirlər, müəyyən keratinin müəyyən belə deyək də adı altında onlar hamısı kimyasal məhsullardır. Və ondan sonra da başlayır 18, 20, 25 yaşlarında, 30 yaşlarında artıq saç tökülməyə və yenə də deyirəm, hətta elə olur ki, müəyyən həkimlərə müraciət olunur, müəyyən kosmetoloqlara, hətta əməliyyata belə Zemfira xanım demişkən saç əməliyyatlara ektirilir. Bəli, gətirib çıxardır, amma mənə elə gəlir ki, burdan həmin analara səslənərdim. Yəni var, müəyyən qulluq vasitələri var. Elə saçlar var ki, həqiqətən biz baxırıq ki, məsələn, reklamında elə eləyirlər. Güya bu saça daraq batmır, daraqla daramaq olmur. Hı-hı. Yox, onun da qulluq vasitələri var, hı-hı, yumşaldıcı spreyləri var. Analarımız, saç, nənələrimiz, buruq saç uşaqlara edəndə analarımız, nənələrimiz bizim saçlarımızı illər öncə, onda keratin yox idi, onda yəni heç bir sprey yox idi. Adicə ayrandan istifadə etməklə, ayranı suyun içinə qatardılar, saçı yaxalayandan sonra ayranla yaxalayırlar ki... Bəs qoxu gəlmir? Valla biz onda balacaydıq da, bilmirik ki, amma bizim dövrümüzdə elə bir vasitələr yox idi. Bir də sirkəli su. Sirkəli su, bəli. Çox həm saç dibini möhkəmlədir, həm də ki... Deyirdilər, xına qoyduqda belə saç dibi möhkəmlənir. Bəli, amma indi xına qoyan varmı? Təbii vasitələrdir. Rəngsiz xınalar da var. Var. Təbii vasitələrdir. Təbii vasitələrə bu saat çox önəm vermirik. Bayaq da çox gözəl soruşdunuz ki, Sədu xanım, deyirsiniz ki, kimyəvi və təbii və ondan hal-hazırda istifadə olunurmu? Mənə elə gəlir ki, heç kim gedib bu saat salonda gicitkənin suyunun dəmləməsini saçına tətbiq eləyə bilməz, amma ev şəraitində eləyər. Bəs onları tətbiq etdikdə boya axır, yoxsa? Yox, axı onlar təbiidir. Boya kimyasaldır. Təbii kimyasala gücü çatmaz ki, bunlar sanki bir-biri ilə belə deyək, mehriban düşmənlərdir. Biri tam təbiidir, biri kimyasaldır. Yəni, yağ da tətbiq etsə saç dibinə, kakos yağı, zeytun yağı onun və digər vasitələr. Onun rəngi heç bir aidiyyatı yoxdur. O rəngi saçdan aparmır. Yenə də deyirəm, hər bir xanım... Mən işitmişdim, aparırdı, yanlış məlumatıymış. Hər bir xanım özü bilməlidir ki, onun saç dərisinə yağlı saçı olan xanım kakos yağından necə istifadə edə bilər? Daha da saçı yağlandırar. Qaynar suyla yumamalıdır, onun öz temperaturu var. Yağlı saçlar tez-tez yuyulur, quru saçlar həftədə 2 dəfə. Ümumiyyətlə, biz dərs keçən zamanda tələbələrə də belə məsləhət bilirik ki, saçı tez-tez yumaq ümumiyyətlə başın və beynin özünə, sinir sistemimizin, üz sinirlərinin özünə belə ziyandır. Norması nə qədərdir həftədə 2 dəfə? Norması yağlı saçlar bir gündən bir. Quru saçlar isə həftədə 2 dəfə. Quru və normal saçlar həftədə 2 dəfə. Yağlı saçları bəli, bir gündən bir yumalıdırlar ki, yağlı saçlar onları incidir. Bəzən deyirlər ki, yağı saç lazımdır ki, yağlansın, o özü özünü bərpa edib müalicə etmək xüsusiyyəti var saç yağının. Əgər dəri yağlıdırsa, dəri zaten kökdən, belə deyək də, o insanın anatomiyası, strukturu elədir ki, onun saçı yağlıdır, bədəni yağlıdır. Üz dərisi yağlıdır, yəni yağlı dəridir də, bu onsuz da onu narahat eləyir. Mənə gəlir ki, xanımlarımız, yağlı dəri olan xanımlarımız hətta hər gün saçlarını yuyurlar. Bəziləri ola bilər ki, fəslə uyğun olaraq bir gündən bir, yenə də deyirəm, hər gün yuyulur və burdan səslənirəm. Gün ərzində havalar soyuq olandı, hətta yayın özündə belə saçımı yumuşam, hava istidir, heç nə eləməyəcək yox. Biz saçı sadəcə o üzdən qurudurub, dib köklərinə o quruluq gedib. Bəzi adamlar var saçlarını qurudub, payızda belə saçı yaş küçəyə çıxırlar. Olmaz.
və ümidvaram ki, illər keçəndən sonra üst sinirlərində əyilmə. O dərəcədə? Bəli, üst sinirlərinin... O dediyim bir nəfər mən idim bu arada. Bəli, üst sinirlərinin soyuq dəyməsi və bu da hətta deyim ki, bronxlara qədər gedib təsir göstərə bilər. Düzdür, mən həkim deyiləm, sadəcə olaraq yenə də deyirəm ki, 40 yaşımdan mən peşə təhsilini bitirdikdən yəni, sonra sizin, dərs deyiləm. Uğura gedək yolunuz haqqında sizinlə danışacağım, amma ümumiyyətlə saçı yuyub, təbii ki, fenlə qurutduqdan sonra 8 saat tam şəkildə saç dibi qurumur, deyirlər mütəxəssislər. Sizinlə tamamilə razıyıq. Ona baxmayaraq, yenə də mən buna riayət etmirəm, bundan sonra... Deyirik ki, gözəllik qurban tələb eləyir. Bu dərəcədə yox. Yanlış bir fikir, bəli. Bu dərəcədə yox, artıq aşbazımız hazırladı. Hazırdır, sadəcə sobaya qoyacaq. Bəli. Bir daha təkrar edin, tərkib istələyəcək, zəhmət olmasa. Qarışıq pizzadır, bu sucuklu pizzadır. Qarışıq pizzanın tərkib hissəsi göbələk, pomidor, bibər, sucuk, sosis, mozzarella pendiri və alt hissəsində tomat sousu, pizza sousu əlavə olunub. Gördüyümüz isə sucuklu pizzadır. Sucuklu pizzada, yəni bütün pizzalardan... Yəni görünüş baxımından bunlar bir-birindən demək olar seçilmirlər. Seçilmirlər, amma yəni, diqqətlə baxsa seçilmirlər. Burada məsəl üçün toyuq filesi var. Bunda yoxdur, bunda göbələk var, bunda yoxdur. Altda qalır deyə, pendir onun üstünü tutur deyə siz onu görmürsünüz. Sucuklu pizzanın tərkib hissəsi alt hissəsindən, ümumiyyətlə bütün pizzaların alt hissəsindən pizza sousu vurulmalıdır. Yəni, elə müştəri gəlir ki, pizza sousunun tərkib hissəsi nədən ibarətdir? Tərkib hissəsi, əslində o, hər ustanın öz sirri var. Sizin də sirrinizdir. Aydındır. Amma bizə baxan tamaşaçılarımıza da məsləhəti görə bilərsiniz hər hansı bir asan üsulla sir olmadan onu yemək. Asan üsulla soyulmuş pomidor blenderdən keçirilir. Tərkibinə ədviyyatlar istəyən, kim nə ədviyyat xoşlayırsa onu vura bilər. Yaşıl reyhan vura bilər, sarımsaq. Yəni sonra onu qaynadıb, qaynadan sonra blender eləyib istifadə eləyə bilərlər. Bunu siz özünüz hazırlamışsınız. Bəli. Bu sizin sir olaraq saxladığınız sousdur. Aydındır, qoxusu var bunun. İndi hiss edə bilmədim, tərkib hissələrinin göyə aşkara çıxartmaq istəyəcəkdim. Amma alınmadı bu. Aydındır, çox sağ olun, təşəkkür edirəm. Bunu da sobaya qoyarım. Sobaya qoyduqdan sonra 15 dəqiqə yəqin ki, hazır olacaq. Bəli, bəli. Bir də mağazalarda çörək satılan bölümdə belə bir... Hazır pizzalar. Lavaş kimi xəmirlər satılır. Onunla da deyirlər pizza etmək olar. Lavaş üçün. Bəli, biraz qalın. Onu həqiqətən görməmişəm, yəni o haqda məlumat verə bilməyəcəm, çünki görməmişəm onu. Amma mağazalarda görmüşəm ki, soyuducularda, buzxanalarda hazır pizzalar satılır. Onu görmüşəm. Onu, yəni ki, görmüşsünüz, məsləhət görürsünüz, alıb istifadə etməyin. Əslində, məsləhət görməzdim. Çünki, belə deyim də, indi bir dənə hal-hazırda ondan alıb gətirsək bura. Bununla onu eyni anda pişirsək isə, bununla onun dadında fərqi hiss edəcəksiniz. Dadda fərq eləyəcək, yəqin ki, keyfiyyət baxımından da. Çünki o xüsusi... Bu daha keyfiyyətli sayılır. Emil Qatırlar var, hansı ki, daha çoxdur onların tərkib hissəsinin uzun müddət saxlanmasına görə istifadə olunur. Biz də məsləhət görmürük. Ev şəraitində xanımlar hazırlayın, təmbəllik etməyin. Övladlarınız məktəbdən gələcəklər, yəni ikinci simən oxuyan uşaqlardan söhbət gedir. Beləliklə, biz bunu artıq sobaya qoyuruq və mövzumuzu davam edirik. Mövzuya davam edən zaman biz uşaqlardan gəlin sizinlə danışaq. İlk öncə, bəlkə uğurunuzdan danışaq, uğura gedən yolunuzdan tamaşaçılarımıza da maraqlı olardı. Mən bu peşə təhsilində uğurumdan danışsam, mənə elə gəl ki, saatlarla vaxt bizə çatmaz, qısa danışmaq istəyərəm. Sizin gələn həftədə ad gününüz olmalıdır, yubileyiniz. Bəli, mənim gələn həftə yubileyimdir, Oxatan Bürcüyəm. 60 illik yubileyim tamam olacaq. Təbrik edirik sizə öncədən, ömrünüz olsun. Çox sağ olun, Allah razı olsun. Və mən çox xoşbəxt bir təhsil işçisiyəm. Mən çox xoşbəxt bir müəlliməyəm ki, hal-hazırda işlədiyim müəssisədə Emal Sənayesi üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində 31 il olacaq ki, mən burada çalışıram. Əgər bugün mənə kimsə sual versəydi, qarşıma çıxıb əlində bir mikrofon, bir aparıcı, İlahə xanım mənə sual versəydi ki, Sevda xanım, siz ikinci dəfə həyata gəlsəydiniz, hansı sənəti seçərdin və usanmadan
bezmədən, yorulmadan deyərdim ki, mən müəllimlik sənətini seçərdim və mən bərbərliyi seçərdim. Elə ona görə də 40 yaşım hələ yox idi, mən peşə məktəbində oxudum. İstəyirəm bir balaca, qısa sizə bir, məndən sağda əyləşən Zemfira xanım Rızayeva mənim tələbəm olub. Bizim peşə mərkəzinin məzunudur. Və çox sevindirici haldır, mən çalışacağım bu mövzuya, bu bir az geniş müraciət edeyim. Zemfira xanım bizim peşə mərkəzində təhsil aldıqdan sonra o qədər gözəl işləyirdi. Gördünüz, o biraz ili öndən vurğuladı. Hazır bizə gəlib təhsil alanda o demək olar ki, bu sənətin sirlərini 50% bilirdi. Boyalar haqqında, boyaların dərinliyini, boyalarla işləmə, demək olar ki, 50% artıq bunu bilirdi, qalırdı onu düzgün istiqamətləndirmək və nəzəriyyəsini bilmək. Biz də təhsil aldı və ondan sonra biz gördük ki, bu o qədər gözəl kadrdır ki, biz həmin mərkəzə bunu usta kimi işə götürdük, istehsal təlim ustası kimi. Zemfira xanım orada işlədi və öz, belə deyək, bu gözəl sənətinin sirlərini orada tələbələrə öyrətdi. Bir neçə il işlədikdən sonra, gördü ki, yox, həqiqətən də bu insanın o içində o sevgi, o həvəs, artıq bu peşə məktəbi onun üçün balaca bir yerdir. Ora sığmır bunun xarüqələri və müəyyən bir neçə, belə deyək, gözəllik salonlarında işləyib və hal-hazırda Helen Gözəllik Salonunda, Xətay rayonunda işləyir. Mən buradan onun rəhbərliyinə çox böyük hərflərlə çox sağ ol deyirəm. Nəyə görə? Onu da indi açıqlayacağım. Və xoşbəxt bir mərkəzdik. Xoşbəxt bir müəlliməyəm ki, Zemfira xanım bugün bizim məzun əməkdaşımızdır. Məzun əməkdaşı da açacağım sizin üçün. Neçə tələbəniz olub və təbii ki, bundan sonra da olacaq. Belə başa düşdüm ki, sizin ən sevdiyiniz tələbələrinizdən biri Zemfira xanımdır. İnanın ki, Zemfira xanım başda olmaqla bizim məzun əməkdaşlarımız çoxdur ki, hal-hazırda bizim emal sənaye mərkəzimiz həmin məzun əməkdaşlarına əməkdaşlıq eləyir. Elə əməkdaş sözünü. Əməkdaşlıq etmək nə deməkdir? Biz bilirsiniz ki, peşə məktəbində, peşə mərkəzində tələbələrə belə deyək, nəzəri öyrədirik və həftədə bir dəfə, iki dəfə təhsil müddətinə uyğun olaraq onlar təcrübədə olurlar. Və bizdə artıq buraxılış qabağı istehsalat təcrübəsinə, bəli, biz Zemfira xanımın timsalında bizim mərkəzi bitirib, hal-hazırda bizi ilə məzun tərəfdaş əməkdaş kimi onlarla müqavilə bağlayırıq. Müqavilə bağlayırıq ki, siz vaxtında bizim mərkəzdə təhsil almışsınız, indi işləyirsiniz. İndi oxuyan tələbələrə əlinizi uzadın, onları aparın, öz salonunuzda artıq bir gələcəyin mütəxəssisi kimi yetişdirin. Bəzən olur ki, siz peşə məktəblərindən danışdınız. Peşə məktəblərini bitirən, bu sahəni yetəri qədər bilən, yiyələnən insanlar, yəni hər kəs əlbəttə bunu şamil etmirəm. Və digər tərəfdən bir neçə ay müəllim yanında olur, müəllim dediyimiz hər hansı bir tanınan usta yanında olur və hər ikisinə baxdıqda, yəni burada peşə, savad, ixtisas bəzən önəm kəsb etmir. Yəni belə məqamlarda olur. Bu təbii ki, sizin üçün acınacaqlı ola bilər, haqsızlıq ola bilər. Bu nə ilə bağlıdır belə məqamlar? İlahəm, məncə indi hal-hazırda elə bir vəziyyət yoxdur. Nəyə görə? Baxın, siz indi... Zamanla, bəli, təbii ki... Bəli, baxın, siz indi Samirdən soruşdunuz, Samir, orada hansı ingredientlər, hansı ərzaqlar getdi? Əgər o nəzəriyyəni bilməsəydi... Yəni, əsas nəzəriyyə sonları təcrübə. Bizim mətanət müəllimə, səhv eləmirəmsə, Samirin, belə deyək, istehsalat təlim ustası olub və yaxud nəzəri müəllimlər ona nəzəriyyədən dərs deyiblər. Bugün yəqin ki, adlarını mən bilə bilmərəm, mən bərbərdəyəm, onlar aşbazda. Onu əgər o nəzəriyyəni öyrətməsəydilər, o bugün onları sizə sadalaya bilməyəcəkdi. Mən, məsələn, tutaq ki, hər hansı bir saçı, belə deyək, elə kimdənsə öyrənmişəm, kəsirəm, mən inanmıram ki, o tələbə orada uğur qazansın və çox gözəl, sevindirici haldır ki, mən istəyirəm bizim televiziya, bizi izləyən tamaşaçılar bunu bilsinlər. Çünki hal-hazırda kariyera məsləhətçiləri var. Hətta bizim ailələr o kariyera məsləhətçilərinə müraciət eləmirlər. Bütün bizim peşə təhsil mərkəzi, bütün peşə mərkəzlərinin nəzdində kariyera məsləhətçiləri, belə deyək də. Danışarıq o haqda, çox maraqlı bir məqamat toxunduz. Bəli, çox, mən istəyirəm buna toxunum. Toxunarıq yalnız qısa fasilədən sonra. Buyurun.
Verilişimiz davam edir. Gözəllik sirlərinə yenə də danışırıq və onun xırda elementlərindən bugün danışıb xanımları agah etmək istəyirik. Çünki ev şəraitində də gözəl görünmək istəyir xanımlar. İnsanla cəmiyyət içinə çıxan zaman gözəl görünmək istəyir. Ümumiyyətlə, xanımlar aynaya baxan zaman hər zaman özgüvənlə özlərini görmək istəyirlər. İnsanda özgüvən olanda, təbii ki, xarici görünüşlərində bir o qədər də dəyişiklik olmasa belə istədikləri kimi, yenə də özlərini xoşbəxt hiss edirlər. Bunu nə üçün mən söylədim? Bəzən olur ki, xanımlar səhər dururlar, aynaya baxırlar, bəzi xoşa gəlməz elementlər görürlər üzlərində. Məsəl üçün, gözaltı torbalar görürlər, qırışlar görürlər. Yalnız duyduqları özgüvən, ətrafının sevgisi, münasibəti o qırışları belə onları gözəl göstərir. Belə məqamlar da olur. Buna baxmayaraq, təbii ki, biz istəmirik bizim qırış olsun. O başqa bir amildir. Amma gəlin biz də arz edək ki, bütün xanımlar hər zaman özgüvənli olsunlar, özlərini sevsinlər. İnsan özünü sevdikdə ətraf da onları sevir, təbii ki. Biz peşədən danışırıq. Bəli. Peşənin mütləq şəkildə olmasından. Bəli. Çünki bəzi məsələlər var ki, ona dərindən yiyələnmədikdə uğursuz nəticələr biz görürük. Yəni, özlərini bayaq qeyd etdiyim kimi usta adlandıran bəzi dırnaqarası ustalar insanların demək olar ki, həyatı ilə oynayırlar. Bunu nə üçün deyirəm? Çünki bəzən uğursuz saç boyandıqdan sonra xanımlar depressiyaya belə düşə bilərlər. Bunun üçün uzun vaxt getməlidir, aylar getməlidir, zaman getməlidir ki, yeni saçlar bərpa olsun, yeni saçlar çıxsın. Ona görə də, İlahi xan, mən çox belə tövsiyə edərdim ki, peşəkarlara müraciət etsinlər. Bizim özümüzdə də olub. Görmüşük, çox gözəl reklamı var, çox gözəl, belə deyək də, salon çox gözəl reklam olunur, getmişik. Hətta salondan çıxanda bizə elə gəlib ki, bizim saçımızdan ümumiyyətlə yer üzündə yoxdur, bizdən gözəli yoxdur. 2-3 gün keçəndən sonra biz evdə gəlib saçımızı yuyanda görmüşük ki, sanki dünənki o yumşaq saçdan əsər alamaq yoxdur, saçımız yanıb. Hətta biz bunu dəfələrlə görmüşük, belə deyək, ucları haçalanıb, sanki rezin kimi dartılır, bəli. Aksidant mı çox olub, saxlama müddəti çox olub, yəni biz onu deyə bilmərik. Sizin dediyinizə rəğmən deyirəm ki, o dırnaq arası ustalar dediniz, bəli, bərbərlər dediniz, sənətkarlar dediniz. Və yenə də bayaq ki, sözümə qayıtmaq istəyirəm ki, artıq əziz valideynlər, əziz bizi dinləyən izləyicilər, peşə məktəbi dediyimiz, İllər öncəki qorxutduğumuz peşə məktəbi deyil, hətta 1-2-3 il bundan öncə Peşə Təhsil Dövlət Agentliyi gözəl bir işə imza atdı. Subakalavr hal-hazırda təhsili var peşə mərkəzlərində. Yüksək texniki peşə, qısa adı YTP-dir, açıqlaması yüksək texniki peşədir. Burada 2-3 alan tələbələr qəbul olunmur, yəni tələbənin belə deyək, natamam orta təhsil, yəni 9-cu sinifi bitirdikdən sonra müraciət edirlər qəbul vaxtı, kodlaşma ilə yəni sənədlərini verirlər və orada bunların üstünlüyü nədir? Bunlar subakalavr təhsil alırlar, 4 il təhsil aldıqdan sonra demək olar ki, bu Azərbaycanda çox mərkəzlərdə və çox ixtisaslar üzrə var. Təhsil aldıqdan sonra, belə deyək, müəyyən o 4 ildə oxuduqları bal, əgər ona imkan versə, bunlar o 4 ili yaxşı oxusalar, öz ixtisaslarına uyğun olan ali məktəblərə imtahansız və ödənişsiz qəbul olunurlar. İmtahansız. Və bu dövlət büdcəsi hesabına aparılır. Bu, yüksək texniki peşənin ödənişli əsasları yoxdur. Təbii ki, öz ixtisasınız peşəsinə uyğun olaraq. Bəli, uyğun. Bəli, artıq bunlar kodlaşdırmada onu yazan kimi elə planlaşdırılıb ki, elə yəni oturub ki, o öz ixtisaslarına uyğun olaraq kodlaşmanı aparıb ali məktəblərdə, yəni subakalavr təhsil səviyyəsindədir. Ali məktəblərə gedib imtahansız qəbul olaraq öz belə deyək, sənədlərinin daha da ixtisaslaşmış mütəxəssisi olacaqlar. Bundan əlavə artıq bir neçə ildir ki, müəllimlərin işə qəbulu Azərbaycanda var və peşə məktəbini bitirib, 5 il təcrübəsi olan, peşə mərkəzlərini bitirib, 5 il təcrübəsi olan məzunlar yenidən qayıdıb müəllimlərin işə qəbulu imtahanında iştirak edirlər və təhsil aldıqları peşə üzrə peşə məktəblərinə istehsalat təlimi ustası kimi işə başlayırlar. Yəni, belə deyək, müəllim olurlar. Peşə təhsili
mən həmişə deyirəm, çox yüksək, çox yüksək və iri addımlarla irəlləyir. Çox gözəl bir məqama siz toxundunuz verişimizin əvvəlində. Bəzən illər öncə daha doğrusu, valideynlər övladlarını qorxuzurdular. Deyirdilər ki, yaxşı oxumasan, hansısa peşəyə yiyələnəcəksən, sahib olacaqsan. İndi isə nə gözəl haldır ki, uşaqlar özləri seçim edirlər və bu peşələri yiyələndikdə uğurlar qazanırlar. Artıq qorxu yox, artıq sevinc və fəxarət hissi ilə deyə bilirlər ki, mən hər hansı bir peşəyə sahibəm, artıq yiyələnmişəm, öyrənmişəm, bilirəm və bunun qürurla daşıya bilirəm. İnanırsınız ki, peşə qəbulunun sonunda iki mərhələdə aparılır. Hətta mən koridorda ağlayan uşaqlar görmüşəm ki, biz müsahibədən keçə bilmədik. Ağlayanları görmüşəm. Hətta böyük konkurs olur. Yəni necə? Müəyyən orada, məsələn, tutaq ki, bərbərdir, bizə qəbulda verilib, məsələn, 120 nəfər, artıq 121-ci ora qəbul ola bilmir. O 120-dən sonra, o rəqəmdən sonra, yəni burada natamam orta təhsil var, tam orta təhsil var, yəni 9-cu sinifi bitirənlər var, hətta İnstitutu bitirib hal-hazırda bizdə təhsil alanlar var. Və bir məqama toxunum ki, əziz bizi izləyənlər, yaş məhdudiyyəti yoxdur. Mənim 2 il bundan öncə bizim, yenə də deyirəm, bir tələbəmiz vardı, 52 yaşı var idi. Mən buradan da onu salamlayıram. Hal-hazırda Türkiyə Respublikasının dövlətində işləyir hal-hazırda. Yəni, bizdən öyrəndiklərini, bəhrələndiyini orada artıq özünə bir iş qurub, İlhamı xanımı salamlayıram, o da bizim vətən müharibəsi iştirakçısı, qazisi anasıdır, qazi anasıdır. Yəni, peşədə təhsil alanlar, mən ümid varam ki, hal-hazırda qürurla, belə deyirlər ki, demirlər peşə məktəbi, deyirlər, mən peşə mərkəzində təhsil alıram. Mən subakalavr səviyyəsində təhsil alıram. Burada da sizin getirmələrinizdən biridir, indi hal-hazırda. İkinci etapa keçdi, yenə də növbəti pizzanı hazırlayacaqsınız. Bu pizza digərindən fərqlənəcək, yoxsa eyni qaydada? İstəsəz fərqlənə də bilər. Necə fərqləndirə bilərik onu burada? Tərkibi ilə fərqləndirə bilərik. Məsəl üçün, göbələkli pizza edə bilərik. Yalnız göbələkli? Yalnız tomat sosu, pendir, göbələk. Sirli tomat sosu. Sirli tomat sosu. Vegetarian da edə bilərik, ətsiz, sosis, kalbasasız, margarita da edə bilərik. Burada vegetarianlar yoxdur o zaman. Olduğu kimi biz davam edək. Problem deyək. Olduğu kimi davam edək. Və ümumiyyətlə, insanlar bütün minerallar, vitaminlər qəbul etməlidir. Və bilirik ki, veganlarda belə bir problem var. Veganlar ümumiyyətlə, hər şeydən imtina edirlər. Hətta yumurta belə yemirlər və ümumiyyətlə, heyvani, mənşəli heç şeyi qəbul etmədikdə problemlər yaşayır insanlar. Biz burada deyə bilməri tövsiyə edirik və yaxud da etmirik. Qısa bir haşiyyəyə çıxdım və belə qısa bir məlumat vermək istədim. Biz bəlkə sizinlə bir xanım olaraq vizaj sirlərindən danışaq. Ümumiyyətlə, xanımlar bir zamanlar 90-cı illərə biz nəzər yetirsək, 80-ə biraz uzağa getmək, 90-cı illərdə abartılı şəkildə düzgün olmayan make-upları biz görürük şəkillərdə. 2000-ci illərin əvvəllərində görürük və o şəkillərə baxdıqda üzümüzdə gülüş yaranır. Yalnız o zamanlar çox dəbdəydi həmin make-uplar. O zamanlar insanlar özlərini gözəl hiss edirdilər və ətraf da onu elə qiymətləndirirdi. Zamana uyğun olaraq hər şey dəyişdiyi kimi zövqlər də dəyişir, make-up da dəyişir, moda dəyişir, fashion, hər bir şey dəyişir. Və indi kiçik toxunuşlarla elə make-up etmək olur ki, insan sanki başqa bir simada olur. Simanı tam olaraq dəyişməyin, təbii ki, biz tərəfdarı deyilik. Yalnız kiçik toxunuşlarla gözəllik yaratmağın tərəfdarıyıq. Mən bir ara istədim makyajı da örgənmək. Biz nə qədər getdim, örgənirdim, makyaj eləmək o demək deyil ki, getdim, baxdım, elədim, əlimə kisişkanı götürdüm, başladım eləmək. O çox bir çətin bir işdir. Koloristika kimi də vizaj da çox çətindir. Orada o qədər incəliklər var ki, bir laneri düz çəkmədin,
уже çox pis makiyaj görsənir. Biz çeyni bir-birinin içinə salmaq var da orada. Onu içinə düzgün salmayanda da çox pis görsənir. Gördüm ki, bir ilə yaxın inanırsınız vizajı örgəndim. Gördüm ki, alınmadı məndə. Alınmadı? Bəli, necə alınmadı? Məndə sırf ancaq ki, kaloristikan daha çox üstünlüyü verməyimə görə, ona görə mən уже bir işdən daha çox. Deyirlər ki, vizajistlərin rəssamlıq qabiliyyəti olmalıdır. Rəssam olmasalar belə, rəssamlıq qabiliyyəti mütləq olmalıdır. Rəssamlarda da fitri istedad olmalıdır. Dolayısıyla vizajistlər o zaman fitri istedada malik olan insanlar olmalıdır. Bəli, var, o cüzdür. Rəssam olanda deyilir ki, daha da rəngləri yaxşı seçirlər. Bəzi xanımlar var ki, rəssamlıqla heç əlaqəsi yoxdur. Bəsdə ki, daha da zövqləri, daha da örgənməkləri o qədər gözəldir ki, ümumiyyətlə, o rəngləri seçirlər, bilirlər hansı rəngi, hansı rənglə eləsən, o rəng çox gözəl alınlar. Biz necə kraska boyaları qatırıq bir-birinə, bilirik hansı boya ilə hansı boyanı qatsaq, hansı rəngi alacaq. Belə də bunlar da öz kosmetikalarında, tenlərində onlarla belə işləyirlər. Bunun görə biz, Rüqiyyə xanım bizdə, uzun neçə illərdir biz bir yerdə çalışmışıq, indi Camilla Beauty-də işləyir xanım. O daha da məndən yaxşı bilir bu makiyaj barədə, ona bir şey sualı verək. O zaman mən yaxınlaşırım Rüqiyyə xanıma. Yaxınlaşmazdan öncə siz davam edin rahat şəkildə. Və çünki verilişimizin sonunda hələ var, o vaxta kimi bitsə daha yaxşı olar, yekunlaşsa. Mən o zaman mikrofonu götürüm və Rüqiyyə xanıma bu sualı yönəldim. Maraqlıdır, Rüqiyyə xanım artıq neçə ildə bu sənətdədir? O haqda danışsın və onun kiçik detallarından bəhs etsin. Mən 6 ildə bu sənətdəyəm. Kiçik detallardan Zima xanım dedik ki, makyaj belədir ki, göz tonlarında işləyəndə keçidlər elə olmalıdır ki, seçilməsin. Gözün ən çox işlənən hissəsi keçidlərdir. Tonlar bir-birinə keçməlidir ki, hiss olunmasın. Siz dediyiniz, tonların bir-birinə keçmək məsələsi. Məsələn, Newtonla işləyiriksə, Newtonu, məsələn, əgər keçidi yaxşı verməsək, burada, məsələn, tenlər fərqli görsənəcə. Ona görə rastşovka... Yəni, kəskin xətlər olmamalıdır. Bəli, rastşovka yaxşı olmalıdır ki, xətlər görsənməsin. Bir zamanlar, mən dediyim 90-cı, 2000-ci illər məsələsində o zaman kəskin xətlər olurdu və al-əlvan rəngləri üstünlüyü verilirdi. İndi hal-hazırda yenə də al-əlvan kölgələr dəb hal alıb, yalnız onu düzgün şəkildə tətbiq etməyi artıq bacarır vizajistlər. Çox sevindirici haldır bu. Biz uşaqlardan danışdıq ki, uşaqlara tətbiq etmək olmaz heç bir boya, çünki kimyəvi tərkiblidir. Yalnız xınalar məsləhət görürlər. Bir zamanlar xınadan çox istifadə ediblər. Yəni, mən uşaq olanda da. Yəni, xınanın rəngi, qırmızılığı, bilmirəm, məndə artıq travmadır, yoxsa nədir, qırmızı saç boyasını heç sevmirəm. Yəqin ki, uşaqlıqda yaranan, məcburi tətbiq olunan xınaların nəticəsində o rəngə qarşı bir fobim var, bir sevmirəm qəti şəkildə. Və uşaqlar indi azad fikirlərini, azad şəkildə istəklərini söyləyirlər. Bizə bir zamanlar nəyisə məcbur edə bilirdilərsə, valideynlər, indi biz edə bilmirik. Və psixologlar da deyir ki, məcburi heç bir şey olmaz. Və həmin uşaqlar, indi müasir dövrün uşaqları, valideynlərinin saçlarını boyamağı məcbur edirlər. Çünki ətrafda elə görürlər. Sinif yoldaşları, dostları, ətrafı, digər uşaqlardan seçilmək istəmirlər. Biz o zaman nə etməliyik? Uşaqları düzgün marifləndirməliyik. Uşaqları düzgün marifləndirdikdə də, təbii ki, istədiyimiz nəticəni bəzən əldə etməsək belə, düzgün mütəxəssisə müraciət edib, onun vasitəsi ilə uşaqlarımızla dil tapmağı bacarmalıyıq, belə deyək. Gəlin düşünək ki, uşaqlara kimyəvi vasitələr saçlarına tətbiq olundu. Dediyimiz keratin, onun qoxusunu belə düşündükdə faciədir onun qoxusu. Tətbiq olundu, işləmlər aparıldı. Bəzi ölkələrdə onun tətbiqi qadağan olunur. Bəzən deyirlər ki, qoxu gəlmədikdə, formaldehid olmadıqda zərəri yoxdur, amma o da biraz şübhə doğuran məqamlardan biridir. Əgər tətbiq olundu uşağın saçına və uşağın bədənindən həmin kimyavi vasitələr nə zaman ifraz olacaq? Yoxsa artıq gecdir deyə bilərik və yaxud da ifraz olması üçün biz nə edə bilərik? Mənə elə gəlir ki, onu heç kim deyə bilməz dəqiq ki, o həmin kimyasal insanın, həmin o uşağın və yaxud böyüyün, biz özümüz də eləyirik də.
Biz də eləyirik, keratin də eləyirik, kimyəvi boyalar da eləyirik, saçımızı ağardırıq da, yəni buna bərbər dilində asitliyə deyirik, reflek, ambre, balya, biz də eləyirik. Biz bilə-bilə ki, keratin, elə mən analardan danışıram, keratin həqiqətən də, keratinin bütün növləri insan orqanizminə, onun tüstüsü, onun qoxusu, məsələn, molekulyar düzləndirmədən danışırıq, deyirik ki, yox, bunun qoxusu yoxdur, iyi yoxdur. Bəs onda o mənim saçımı necə düzləndirdi? Bəs o mənim saçımı necə uzun müddətli kimyəvi burulma etdi? Neynə nətdi? Əgər bunun tərkibində heç bir bədənə ziyanlı bir şey yoxdursa? Sual buradan doğru. Əgər bugün ana gedib o keratini eləyirsə və övlad bunu görür ki, ananın işi nə qədər asanlaşdı. Valideyn, məsələn, evdə ana hər dəqiqədə gedirdi salona, orada belə deyirdi, saçını düzləndirirdi, yəni bərbər dilində uklatqı eləyirdi. Siz özü bilirsiniz ki, bərbər salonunun öz dili var, öz terminləri var ki, biz hətta burada Azərbaycan dilində belə onları çevirib deyirik, amma gedib bugün salonda ondan istifadə eləsək, çox gülməli bir şey alınmaqda. Gülməli olmaz mən düşünürəm. Biz öz dilimizi yəni, sevməliyik. Sevməliyik. Yəni, dilimizə mən... yatan parazit sözlər var, onlardan uzaqlaşmalıyıq. Bəli, uzaqlaşmaq lazımdır, bəli. Və övlad bunu görür və görür ki, ananın saçı necə gözəl oldu, necə düz oldu və ona başlayır, ona da sevgi və həvəs artmağa ki, ay, mən də belə eləyirəm, siz demişkən, qonşunun qızı eləyib, mənim sinif yoldaşım eləyib və yaxud qrup yoldaşım eləyib. Hətta çox dəhşət bir haldır ki, baxırsan, uşağın 11 yaşı var, artıq saçının ucu balyajdır və yaxud da ki, ambreydir və yaxud reflelər var və yaxud qırmızı lələkvari haradasa boyalar var. Dəhşət buradadır. Və keratin əgər mənim saçımda bir il müddətinə o düzləşmə uclarda qalırsa, sizcə bədəndən nə vaxta qədər çıxar bu? Çıxmaq nədir? O bizim bilavasitə ağciyərlərimizə çökür və orada bir gün, iki gün, üç gün, beş gün yox, elə həmin dəqiqə o 2-3 saat ərzindəki ütüləmə prosesində artıq bizim bədənimizə mənfi təsirlərini... Ağciyər, qaraciyər və digər orqanlarda fəsadlar yaranır. Mən deyərdim ki, bir çox xarici dövlətlərdə keratinin tətbiqini qadağ eləyiblər. Bəli, qadağandır. Çünki o çox, belə deyək, ölümcül hallara səbəb olur. Düzdür. Yavaş-yavaş təsir eləyir, amma təsir eləyir. O zaman kimyəvi vasitələri uşaqlarımızdan uzaq tutaq. Necə ki, evdə tutur o vasitələri uzaq. Belə işləmləri də uşaqlarımızın saçlarında heç bir ehtimalda etməyək. Və ümumiyyətlə sizin yanınıza düşünür ki, bir xanım gəldi, saç rəngi, təbii saç rəngi var. İstəyir obrazında tam olaraq dəyişiklik etsin. Ona nə məsləhət görərdiniz? Nəyə baxırsınız, məsləhət görürsünüz? Hansı rəngə, saçın rənginə, gözünün, yoxsa dərisinin, yoxsa ümumi bir şey? Yox, əlbəttə ki, sifti saç xanımın saç, üz rənginə baxırıq. Onun üzünə rəngi ilə boya, qoyduğumuz boya gərək uyğun gəlməlidir. Bəzi olur ki, deyir ki, mənim saçımı elə sarı. Xanımın üzünə biz bilirik ki, bu yaraşmayacaq. Biz başa salırıq ki, bu... Bu nə eləsə, bu belə bir yaxşı görsənməyəcək. Uca gördük ki, müştəri bizlə razılaşmırsa, biz çalışırıq, eləyirik o dediyinə. Müştəri hər zaman haqlıdır prinsipinə. Ancaq ki, çox vaxt var, biz mənim yanıma o qədər belə cavan qızlar gəlir ki, dəyişilmək istəyir. İnsta qabılı olunurlar, deyilər ki, sivi dəyişiklik, 11 ildir belə gəzmişik, sivi dəyişiklik. Mən onda onlara asitliyini vırmıram saçma, açıcılar eləmirəyik də. Biz neyinirik? Mən ötüb kraskanın, boyanın özü ilə, açıcı boyayla. Açıram rənglərini. Saçı təbii olduqda açıcı boya təsir edir. Bəli, bəli. 2-3 ton dəyişiklik istəyir də bu xanım. Boyanmış saçlara tətbiq etdikdə kömək etmir. Yox, olur. O qədər də yox. Təbii saç olandan 2-3 ton açmaq daha da rahatdır. Tam şəkildə açırsınız, yoxsa kölgələr? Yox, kölgələr yox. Saçın dibinə toxunmadan, 2-3 mm saxladan bütün saçın uzunluğuna çəkirik. Məncə qaydasını 30-35 dəqiqə saxlayırıq, sonra da yiyoruq. İnan, saçı da dəymir. Saçda da hər dəfə də yuduqcan da xanımın saçına bir soruşurlar. Saçma kraska qoymuşsan, saçma neyinəmsən, saçma boya neyinəmsən, açmışsan, maska qoymuşsan, neyinəmsən. O da deyir ki, yox, mən bir dəfə boyalayıblar saçımı. Ondan sonra da hər dəfə yuduqcan da saçın rəngi açılır. Bax, xanımlar da o daha da yaxşıdır. Deyəm, hər dəfə... Güneşdən yanan effekt kimi bir effekt yaradır. Bəli, bəli, çox da gözəl görsənir. Həm də evdə də onları mən başa salıram ki, bizdən bilə görsünüz ki, məhsullar bizdən alınır. Ya da başa salıram ki, mağazində nə ala bilərsiniz ki, evdə onu istifadə edəyəsiniz ki, saçın dibini hər dəfə bu balzamları vırmaq olmaz. Bizə çox müştərilər... Diblərinə təbii ki olmaz. Bəli, görürsünüz ki, götürürlər balzamı saçın dibinə, vırırlar, saxlayırlar. Bir də görürsünüz ki, şampunda yazılır, üçü birində, ikisi birində.
O ikisi birində o nə deməkdir ki, bu həm yuyur, həm də yağlandırır saçı. Ona görə olmaz. Yalnız bir şampun olmalıdır, bir də maska olmalıdır ki, bu ayrı-ayrı şeylərdir ki, maska ilə nədir, saçın dibinə dəyməməlidir. Saçın maska nə üçün lazım ki, yalnız saçın uclarına vurulmalıdır ki, saç canlansın, parlaqlıq versin. Ona görə biz onların müştərilərə həmişə başsalanda inansız evə gedirlər, sonra deyir ki, siz cüz deyirsiniz, siz deyəndən sonra biz eləyirik, saçda yağlanmaq azalır. Saçdan deyirsiniz ki, isti suyla yumuyun, ilıq suyla yuyun. Bəzən olur ki, saç dibləri yağlı olur, saç ucuları quru olur. O zaman şampun seçimində də problem yaranır. Qarışıq saçlar. Qarışıq dəri növünə uyğun, dib yağlıdır, uclar qurudur. Qarışıq saçlar üçün olan şampun, onun üstündə belə də yazılır. Bir də mən Zəmfira xanımın sözünə qüvvət olaraq demək istəyirəm ki, hal-hazırda bərbər salonlarına gedən qadınlar bilirlər onlar nə istəyirlər. Qadın da var gəlib elə bir rəngmi və yaxud düzümmü, biz elə ixtisasda da onu vurğulayırıq ki, ümumilikdə gözəlliyə gözəllik qatmaq üçün yerinə yetirilən bütün prosedur əməliyyatlarında müştərinin istəyi öndədir. Müştərinin istəyi, müştəri artıq salona gedəndə bilir o nə istəyir. Müştəri də var, baxırsınız dərinin rənginə, ümumiyyətlə, hal-hazırda Zəmfira xanım dedi ki, onun saçında ana rəngi idi. Baxırsınız, bundan qabaq qoyulan boyaya, saçda neçə boya var, hansı burada əməliyyatlar yerinə yetirəcək. Müştəri özünün dediyini deyir. Deyir ki, yox, mən bunu istəyirəm. Siz və görürsünüz ki, ona yaraşmayacaq. Amma siz bu əməliyyatı eləyirsiniz. Çünki müştəri istəyir. Onu ümitsiz qaytarmaq olmaz, onun istəyini yerinə yetirməz. Və o bərbat salondan çıxanda görürsünüz ki, çox bərbat. Və küçəyə çıxanda da ona baxıb deyəcək, ilah, bunun ustası görürsən kim olub ki, bu rəng buna yaraşmır. Amma burada bərbərləri mən, bəli, bərbərləri mən burada günahkar bilmirəm. Zövq məsələsi, bəli. İndi hal-hazırda yenə də mən istəyirəm şefimizə qayıdaq. Ustamız burada artıq xəmiri hazırladı. Yəqin məni gözləyir. Mən yardım edə bilərəm sizə. Bizə hal-hazırda indi tava lazım olacaq. Mən bunu tətbiq edəndən sonra siz qoya bilməzsiniz onu tavaya. Xeyr. Onun üçün restoran şərait lazımdır, kürə lazımdır. Aydındır. Sirrinizi demədiyiniz kimi yardımı da istəmədiniz. O zaman biz qısa fasiləyə ayrılırıq. Fasilədən qayıtdıq, yenə də gözəlsən davam edir. Gözəllik sirlərini bugün də yenə də sizə kiçik elementləri ilə çatdırmağa çalışırıq. Hal-hazırda bizim şefimiz sirli sousunu götürdü və indi xəmirin üzərinə çəkəcək. Aha. Bu altda qalacaq, hər zaman olduğu kimi, pizzada tətbiq olunduğu kimi kənarlara çıxmamaq şərti ilə. Kənarların kantını saxlayırıq belə. Kantı özünüz qalın etməlidir də, belə başa düşdüm ki, belə olmağı sizin üçün... Yox, əslində pizza, italyan pizzası əlindən açılmalıdır. Əlindən açıldığı zaman qalınlığı qalır. Sadəcə burada restoran şəraiti olmadığı üçün burada mərdanə ilə açıldı, əllərini özüm büktüm, yəbik tərsinə çevirdim. Aydındım. Təşəkkür edirik və hər şey olduğu kimi qalacaq, birinci hazırladığınız kimi. Və istərdim ki, tamaşaçılarımız sizi daha yaxşı tanısınlar. Səhifəniz, işlədiyiniz, çalışdığınız məkan haqqında da məlumat verin. Belə deyim, həm Məmmədzadə Samir 2016-cı ildə 12 ömrə Bakı Peşə Liseyinə daxil olmuşam, Aşbazlıq Fakültəsi üzrə 3 illik təhsil almışam. Daha sonra əsgərliyə getmişəm, təhsilini bitirib əsgərliyə getmişəm. Müharibə iştirakçısıyam, 3 medal sahibiyəm, prezidentə qayıt alıram, yəni veteranım. Qaydandan sonra da işim, elə bir ki, gedənə qədər zaten işləyirdim mən, oxuya-oxuya işləyirdim. Əskərliyimi müharibədən qaydandan sonra yenə də həmin restoranda davam elədim işimə. Hal-hazırda Şanlıurfa restoranında işləyirəm, Mərdikanda yerləşən Şanlıurfa restoranına təşəkkür edirəm. Bu arada mənim üçün bugün yaratdığı şəraitə görə rəhbərliyə təşəkkür edirəm, kollektivimizə. Təşəkkürümü bildirirəm.
Yəni ki, belə... Biz də sizə təşəkkürümüzü bildiririk, gəldiyiz və əminəm ki, ləzzətli olacaq. Hə, inşallah. Amma sirrinizi mənə də deməyəcəksiniz, belişin sonunda. Deyərəm. Çox məlumalı qaldı. İnsana nəyə qadağa qoyurlar, nəyə sirr saxlayırlar. Həm, ona maraq edir. Ona maraqlı gəlir, ona görə çox maraqlı gəldi. Bir də bir şey deyim, Holland mozzarella peynirini çox vaxt evdə pişirəkən mən görmüşəm də, indi qohumda, tanışda, qonuşda. İngridiyentləri vururlar, sonra üstünə mozzarella peynirini əlavə edirlər. Bu belə deyil. Yəni standartında birinci mozzarella peyniri vurulmalıdır, sonra ingridiyentləri üstünə düzməli. İstəyə görə, məsəl üçün, mən xoşlayıram ki, üstündən də yüngül peynir atım da, yəni üstünə belə səpərliyim, belə deyək. Amma əsası altda qalmalıdır. Bəli, bəli, peynir altda olmalıdır. Bəs bu sousun belə olmalıdır, az olmalıdır, yoxsa o istəyə görədir? Yox, istəyə, bəli, istəyə görədir. Məsələn, elə müştəri gəldi ki, mənə ümumiyyətlə sous olmalıdır. Elə müştəri deyir ki... Soussuz pizzanı təsəvvür etmirəm. Hə, məncə də elə olmalı deyil. Yəni, standartın nədirsə odur da, yaxşı. Amma elə müştəri var, deyir ki, bol elə, məsəl üçün, sousunu və yaxud peynirini az elə, birini çox elə. Yəni, fərqli-fərqlidir də, hərə bir şey. Yəni, burada da müştəri hər zaman haqlıdır prinsipi ilə yanaşırsınız. Ümumiyyətlə, bütün sektorlarda elədir. Bəli, eynən. Və ümumiyyətlə, biz vizajdan gəlinəyə sizinlə biraz davam edək. Çünki bəzi vizajlar var ki, ümumiyyətlə, xanımlar kiçik toxunuşlar edən zaman gözəlliklərinə gözəllik qatmaq istəyirlər, gözəlliklərini ön plana çıxarmaq istəyirlər. Amma bəzi ustalar, deyim, vizaj ustaları bu işi bilən, özünü belə adlandıran insanlar əksinə, tam olaraq xarici gözəl xanımı belə çirkin edə bilirlər. Yəni, bu sualı mən Zemfira xanıma istiqamətləndirsəm, Rugiya xanıma soruşsam, daha düzgün olardı. Sadəcə olaraq bizdə yer məsələsi var, yer biraz məhduddur. Ona görə Rugiya xanıma mikrofonu mən uzada bilməyəcəm. Zemfira xanım, siz açıqlasanız daha düzgün olar. Çünki siz az müddət deyil, bir il bu peşəyə yerləmək istəmişsiniz. Nə düşünürsünüz? Gözəlliyinə xanımları gözəllik qatmaq istəyirlər, gedirlər make-up ustasının yanına, tam əksin görürlər, gözəllikləri itir. Bilsiniz, ben deyirəm, hər usta, usta deyil. Ona görə ki, daha da gözəl eləmək üçün müştərini, o qədər belə görə qoyurlar ki, müştəri çox narazı qalır. Ona görə gələk müştəri ilə işləyəndə o qədər incəlikləri bilmək lazımdır ki, müştəriyə nə yaraşır, o xanıma nə daha da gözəl eləmək üçün nə eləmək lazımdır. O demək deyil ki, o götürüb gələndə makiyajı çox eləmək ya da saçı da abartlı yığmaq, o düzgün deyil. Ona görə gələk xanımın incəliyini bilmək lazımdır. Xüsusən də gəlinliklərdə mən fikir verirəm, gəlin obrazı daha incə olmalıdır, daha zərif olmalıdır. Amma ona baxmayaraq, gəlinlər belə müştəri hər zaman haqlıdır prinsipinə, aşırı make-up istədiklərinə görə təbii ki, vizaj ustaları da tətbiq edirlər. Bir əmən əvvəllər gəlini bir yerdə işləyirdim. Həmən o salonda gördünüz ki, müştərilər gəlirdi, inanırsınız. Usta deyir ki, bu sizə yaraşmayacaq. Müştər deyir ki, mən bunu istəyirəm, siz bunu eləməlisiniz. İnanırsınız, o qədər pis vəziyyətdə olur ki, biz belə baxırıq, ancaq genə də özü bilir pisdir, ancaq ki, özü istəyir, baxın. Deyir, yox, gəşəyində xoşuma gəlir, ancaq ki, qulaq asmaq lazım. Bilməyinə rəğmən deyir, yaxşıdır. Yəni, bəlkə onun zövqünə uyğundur. Ola bilər ki, bəlkə də onun həyatda, bəlkə də özü də həmişə belə bir makiyajlar edir, ola bilər, o da. Biz çox vaxt olur ki, bizə müştərilər gəlir, indi bir şey danışım sizə. Anlaşıq, müştəri gəlib, saat gəlinlər tez gəlir axı həmişə, tez bəzənir, gedir. Saat 4-dür müştəri yazılıb, gəlir salona, anlaşıq, saçını düzəldir, makiyajını edir, adi, sadə bir şey yığıb gedir. Belə olur ki, biz deyirik ki, hara gedirsiniz, deyir ki, toya gedirəm, padruqamın toyudur. Bir müddət keçir, bir iki gün, üç gün həmən o bəziyyən xanımın qaynanası toya gedib. Həmən günü o da toyda olub qaynanası. O da qaynanası bulara qonaq gələndə, şəkillər gətirəndə baxır gəlinə, bilir. Bu gəlin nəsə mənə tanış gəlir bu xanım. Deyir ki, bilmirəm harada, deyir ki, kimsə onu eləyib pis gün deyir, patası iki dəqiqədən bir düşürdü başından. O da deyir, necə deyir, pata düşürdü də, deyir ki, deyir ki, bu xanım deyir, saat 4-də gəlib. Güyəmiz ziyafətdə bəzəyi eləmək üçün ki... 4-də gəlib, 6-da toydu, 4-də gəlib. Mən işmişəm, belə məqamlar olub. Bizim öz göz qabağımızda olub da. Onda da bizsiz pata qalmır, 2 dəqiqədə bir pata düşür, eləyir ki, nəyə görə? Bizsiz qiymətlərdə biraz fərqlənir. Biraz, kəskin fərqlənir. Gəlinlər, bizsiz gəlinlərdən
işləyəndə o momentdə başqa bir müştəri işləmirlər. Onlar yalnız öz bütün işlərini yalnız gəlinə verirlər. Ki gəlində saç qəşəng olmalıdır, make-up qəşəng olmalıdır, hər şey gözəl olmalıdır. Ancaq aydın makiyaj olanda biz onları yavaş-yavaş işləyirik, no, bir saat ərzində ancaq gəlinə isə 2-3 saat vaxt ayrılır hər gəlinə ki, daha da gözəl olsun, daha da onun istədiyini eləmək üçün. İnanırsınız, biz belə baxdıq, dedik ki, siz o qədər şey gəlir ki, orada da müştəri görsünüz, ocağı aladır, eləyir. Orada da görsünüz, ustanı pisləyirlər ki, 2 dəqiqədən biri fata düşür, korona düşür, usta pis ustadır. Daha demirlər ki, bu müştəri bir vəziyyətində gəlir. Gəlinlər hətta öz obrazlarını məkanlarda belə bir neçə dəfə dəyişirlər. Olur. Yəni ki, gəlinlik geyimlərini dəyişirlər. Biraz qəribə səslənsə də, amma zövqlər, yəni tartışılmaz da türklərin belə bir deyimi var. Zövqlər müxtəlifdir. Ona görə hər kəsin də seçiminə, zövqünə hörmətlə yanaşırıq. Yəni, hər bir müştəri öz ustasını dərindən tanımalıdır. Ustanı tez-tez dəyişmək olmaz. Çünki o usta artıq onun dərisini, növünü, saçını, yanaşmasını, açılma sürəsini, rəngi, boyanı, zəifdir, zərifdir, coddur. Baxın, biz adicə bir dərziyə gedəndə ola bilər birinci dəfə bizdə o bizə elbisəsi demək olar ki, tam fərqli olsun və yaxud saç fərqli olsun. Amma mütəmadə getdikcə artıq hər şey yoluna düşür. Bərbər müştərisini, müştəri də bərbəri tanıyır və ona əli yatımlı olur. Bundan çox gözəl vurulur Zemfir xanım ki, bəli, getdiyi məkanı bildirməlidir. Ki, istəyir düzün, istəyir vizaj, gedilən məkana görə dəyişir. Hətta podium düzümdür, gedir, mən bugün podiuma gedəcəm, idman stilində var, ziyafət var, axı ziyafətlər də fərqlidir. Var toy, var axşam yeməyi, var elə-belə yad bir insanlarla, əhatəli rəfiqələrlə haradasa bir ziyafətə gedir. Yəni, ona görə də mənə elə gəlir ki, hər bir qadın öz bərbərini çox gözəl tanımalıdır. Bərbər də öz müştərisini gözəl tanımalıdır, bəli. Düzgün yanaşmalıdır. Onun zırhına belə bələd olmalıdır. Bəli, yanaşmalıdır. Onlar arasında bir bağ olmalıdır, mən düşünürəm. Bəli. Yarı sözdən bir-birlərini anlamalıdırlar. Bəli. Belə məqamlar da fikir vermək lazımdır. Tez-tez ustasını dəyişən insanların xarakterlə bağlıdır. Xarakter xüsusiyyəti var insanın ki, dəyişkənliyi sevir. Elə insan var ki, yəni bir insana bağlı olduqda hər zaman yəni ustaya belə, eyni ustaya illərlə gedə bilir. Mən yenə yaxınlaşmaq istəyirəm bu dəfə Samir ustanın yanına. Fərqliliyi etdiyi, fərqliliyi nədən ibarətdir? Doğrama üsulundan ibarətdir. İndi siz bunu kiçik şəkildə doğradınız. Daha kiçik şəkildə doğradım. Mərmənin istəyinə. Görünüş, görüntü baxımından bu daha gözəl görünür. Gözəl görsənir. Düzü biraz əziyyəti çoxdur. Çünki bizim pizamız kiçik ölçüdə olduğuna görə, yəqin ki, kiçik doğrama buna daha çox uyğun gəldi və yaraşdı. Samirin məlliməsi gözəllik yaradan bir məllimədir. Gördüm ki, bir bağlaca, belə daha mənə elə gəldi. Estetik gözəl görsən. Mən bax, bu nüansı deyir, baxın, bu nüansı deyirdim. Misal üçün, mən özüm xoşduram ki, pizzanı düzəldən sonra üstünə belə pendirləri səpəliyim. Yəni, məncə, mənə belə daha xoşdur. Amma sizə öyrədiblər ki, yalnız pizzanın altı səsində olmalıdır. Bu arada mən təşəkkürümü bildirmək istəyirəm. Bu sənəfi mənə, düzdür mənə liseydə aşbazlığı öyrədiblər. Yəni, bayaq da mənə dediyi kimi nəzəri şəkildə. Amma mən sırf bu sənəti öyrənmişəm Dərdayına Soltan ustadan. Təşəkkür edirəm buna. Yəni, onların sayəsində bugünkü deyəndə 10 ilə yaxındır da, yəni, çalışıram. Sağ olsunlar, öyrədi biləmə. Bir də icazə versəydiniz, mən səhifəmi deyərdim. Əgər bu işdən bağlı kimisə nəsə iş təklifi və yaxud kimsə işləmək istəyər, köməkçi kimi öyrənmək istəyər, İnstagramda samir.məmmədzadə 423 səhifəsi mənim şəxsi səhifəmdir. İstəsələr əlaqə saxlaya bilərlər. Yəni, sənətin sirlərini və yaxud nəsə köməkliyi istəsələr. Sirləri orada deyəcəksiniz. O zaman biz ora müraciət edirik. Aydın da sizə işinizdə uğurlar artıq. Çox sağ olun. Hər zaman uğurlarınız bol olsun. Bizə çox şad olduq. Pizza hazırlanacaq və xanımlar xarici görünüşlərinə fikir verirlər hər zaman, çox zaman. Xəmir xorələrindən uzaq dururlar. Dünən də verilişimizə xanım gəlmişdi. Yəni, deyir ki, ümumiyyətlə biz həyatımızdan xəmir xorələri demək olar ki, çıxartmalıyıq. Bəli, biz də məyus olduğu sözü eşitdik də.
Çünki insan orqanizmi elə bir qurulub ki, xəmir xörəklər deyirlər ki, insanlara zərərdir. Yəni, nə dərəcədə zərərdir, nə dərəcədə deyil? Ümumiyyətlə, fikirlər hər zaman ayrılır və alimlər arasında belə bir problemlər də son illəri yaşanır və gluten-free bir termini var. Yəni, gluteni həyatımızdan biz çıxartmalıyıq. Yalnız illərlə biz öyrəşdiyimiz çörək, xəmir yeməklərini həyatımızdan çıxartdıqda biraz problemli gəlir, bədən üçün biraz stresli gəlir. Yalnız ona baxmayaraq, istədikdə hər bir şeyi biz edə bilərik. Xarici görünüşün hər zaman gözəl olması üçün düzgün, sağlam qidalanma və istədiyimiz geyimləri geyinə bilmək. Əgər bir xanım hər hansı bir ziyafətə gedəcəksə, o zaman nə etsin? Deyirlər, soyuducunun üzərinə çox sevdiyim bir geyimdə öz şəklini qoy. Hər dəfə soyuducunu açdıqda, açmaq istədikdə məqsədini yadıma sal. Ona görə bəzən qeyd etdiyiniz kimi gözəllik qurban tələb edir. Bu qurbanı biz verə bilərik. Yalnız sağlamlığımızla bağlı qurbanı biz verə bilmərik. Sevda xanım, sizinlə davam edirdi, sizin mərkəzinizdən gəlin bir qədər danışa. Sizin mərkəzinizdə yetirmələriniz yetəri qədərdir və onlarla siz əməkdaşlıq edirsiniz, onları işinə təmin edirsiniz və onlara belə el dili ilə desək, çörək vermişsiniz. Gəlin, biraz bu haqda danışaq. Deməli, Emal Sənayesi üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzi uzun illərdir fəaliyyət göstərir və hətta görürsünüz, Samir bir söz vurğuladı, 12 nömrəli Bakı Peşə Liseyi dedi. Bəli, bu peşə məktəbləri, peşə liseyləri Respublikanın bütün rayonlarında, Bakı şəhərinin özünün rayon qəsəbələrində fəaliyyət göstərirdi və artıq bizdə peşə təhsili üzrə dövlət agentliyi yaranandan sonra bu peşə məktəbləri, liseyləri birləşdi və böyük mərkəzlər əmələ gətirdi. Bizdə təhsil alan tələbələri biz işlə təmin dedikdə, məsələn, bərbərdən danışırıq bugün. Bərbərdə təhsil alan bir tələbəni biz artıq Zemfira xanım tutaq ki, bizlə məzun əməkdaşdır, biz yönləndiririk onun işlədiyi salona, təmənnasız olaraq həm təcrübələrini, buraxılış qabağı imtihan təcrübələrini orada keçirlər və artıq Zemfira xanımın rəhbərliyi, o salon görürlər ki, bura məsələn 6 nəfər tələbə gəlib, artıq bunun 4-ü çox fərqlənir. Heç onlara ehtiyac yoxdur. Artıq bu 4 tələbəni onlar özünküləşdirirlər, artıq yetişdirirlər, bir daha bizim öyrətdiyimiz nəzəri və təcrübəni dərinləşdirirlər və artıq o salonda, öz salonunda yer yoxdursa, başqa salonlarda başlayırlar işlə təmin etməyə. Və artıq bunlar işləyirlər. Məsələn, bizdə keçən dəfə Mahruh xanım burada qonaq idi, mən onu gördüm və çox gözəl də izahat verdi. Mahruh xanım bizim elə özümüzün əməkdaşımızdır ki, bizdən tərəfdaş əməkdaşımızdır, məktəbdən əməkdaşlıq eləyir və bütün bunlar sənədləşmə və müqavilə üzərində aparılır. Biz ora tələbələri yönləndiririk, məzunları. Məzunlar bir müddət orada təcrübə keçdikdən sonra görür ki, bu tələbə həqiqətən də bərbər kimi artıq formalaşıb. Makiyaj ustası kimi, kalorist kimi formalaşıb, bir az da ona onun dərinliklərini öyrədir və başlayır artıq onu işlə təmin etməyə. Sabah artıq bizim tələbələr, təcrübədə olan tələbələr bir akademiyada Mahruh xanım və bir türk ustasının birgə keçirdikləri kaloristika ilə bağlı saçların uzun müddətli rənglənməsi, balyaj, belə deyək, ambre, belə bir təlimdəyik. Mütəmadi olaraq seminarlar verilir, təlimlər verilir. Məsələn, bizi bitirən məzunlar sabah belə bir bizim belə bir master klasımız var, yəni ustad dərsimiz var. Bizi bitirib gedən tələbə, məzun 2-3 ildən sonra gəlib bizim tələbələrə ustad dərsləri verirlər. Bundan, yəni, çox fəxr duyursunuz yəqin ki, bu durumda. Bəli, çox fəxr edirəm və bir şeyi də vurğulayım, deməsəm, bunu özümə bağışlaya bilmərəm. Bizim Peşə Təhsili Agentliyi mütəmadi olaraq, mənim özümü, məsələn, axı mən dedim ki, mən 40 yaşından burada bərbər ixtisasından dərs deyirəm. Və düzdür, bundan əvvəl müxtəlif vəzifələrdə o mərkəzdə çalışmışam, bundan qürur duyuram. Bu yaxınlarda, məsələn, təkcə bizim mərkəzdə yox, ümumiyyətlə Azərbaycanda yerləşən bütün mərkəzlər üzrə həmin mərkəzlərdə dərs deyən ixtisas fənn müəllimlərini,
istehsalat təlim ustalarını mütəmadi olaraq seçilən, sayılan və ən öndə gedən salonlara təlimə göndərirlər, seminarlara göndərirlər. Bu yaxınlarda Saxara Gözəllik Salonunda mən oldum. Belə deyək də, bildiklərimizi görürdük, bilmədiklərimizi, bayaq dediyi Samir, mən sizə bu sekreti vermirəm. Yəni, bilmədiklərimiz də onlardan öyrəndik. 3 gün çəkdi bu təlim və gəldik onu tələbələrə. Çox gözəl xüsusiyyətdir. İnsan hər zaman öyrənməlidir və öyrənməyə açıq olmalıdır. İnsan yaşadığı müddət ərzində. Yuxarı təşkilatlar da buna çox önəm verir. Çox önəmli məqamlara toxundunuz və mən indi hal-hazırda bilmək istərdim rejissorumuzda verilişimizin yekunlaşmağında nə qədər qalıb təxmini. Hələ bizim vaxtımız var. Bizim pizzamız demək olar hazırdır. Sadəcə olaraq bir sobaya qoyacaq burada. Və Zemfira xanım, hal-hazırda orada vəziyyət nə yerdədir? Mən indi istəyirəm yaxınlaşım və Zemfira xanımla yer dəyişmədə istəyirsiniz sizə eləşin. Mən Rugiyə xanıma yaxınlaşım və yekun vəziyyəti göstərim. Çox gözəl, çox təbii və eyni zamanda sadə. Sadəliyə üstünlük verdiniz. Çox gözəldir. Hal-hazırda tamaşaçılarımız görür. Kiçik toxunuşlar mən buna deyərdim. Bir var make-up, bir var vizaj, bir var qrim. İndi hal-hazırda biz yüngül make-updan istifadə etdik. Biz yox, siz istifadə etdiniz. Bu make-upın adı nədir? Krismakiyyə. Yəni, təbii sadə. Bəli, təbii. Xanım özü tamaşaçılar qəşəkdir. Təbii makiyyaj, abartı eləmədim. Siz güzgüyə baxdınız? Bəli. Bəyəndiyiz. Çox, həmişəki kimi çox gözəldir. Belə başa düşdüm ki, bir neçə dəfə siz xanımı bəzəmişsiniz. Çox. Bu vəziyyətdə, hazır durumda hara gedə bilər xanım? İstədiyi yeri, hər yeri gedə, toya da gedə bilər, tədbirə də gedə bilər, fərq etmir. Yəni, makyaj elə makyajdır ki, istədiyi yeri gedə bilər. Çox sadədir həqiqətən, hətta axşam qəhvə içməyə də gedə bilər, çox rahatlıqla, çünki çox sadədir. Mən xanımın daimimişdəsiyəm bu arada. Daimimişdəsiyəm. Yəni, bütün tədbirlərimdə və yaxud da toylarda falan ən çox uşa çizgilərimi əzbər tanır deyə bilərəm. Əsas məsələ, bayaq qeyd etdiyimiz kimi, aralarında olan bağ və bir-birlərini tanımaq məqamı. Uğurlarınız bol olsun, çox sağ olun. Biz də yavaş-yavaş yekunlaşırıq sizinlə. Gəlin, sizdən başlayaq Zemfira xanım. Oradan gələk bu tərəfə və son olaraq sözlərinizi söyləyin. Bizi bura dəvət etməyinizə görə çox sağ olun. Hər şey çox gözəl idi, çox qəşəng idi. Sizlə bu qədər səmimi, sizi belə televizorda görürdüm. Yaxından tanış olmaq sizlə çox şad idim. Mən də çox şad oldum. Bir də öz müdiriyyətimizə istəyirdim. Mən çox sağ ol deyim, Helin Büyütçəyə ki, bu imkan yaradıblar ki, mən gələ bilim. Sevda müəlliməyə çox sağ ol deyirəm ki, mənə də dəvət edib. Ona görə uğurlar sizə. Çox sağ olun. Bundan da, necə deyirlər, yaxşı-yaxşı işlər görəsiniz. Çox sağ olun, təşəkkür edirik dəyərli sözlərinizə görə. Sevda xanım. Həmişə elə fikirləşirdim ki, həqiqətən də oturub televizadan baxanda orada bir həyəcan, o qədər səmimi keçdi, bilmədi ki, bu vaxt haradan gəldi, getdi. Çox sağ olun kanalınızın rəhbərliyinə, əziyyəti keçən hər bir kəsə özlərin təşəkkürümü bildirirəm. Buradan çalışdığım, belə deyək də, hər bir kəs öz işində çalışır və oradan evinə çörək aparır. Çalışdığım müəssisənin, Emal Sənayesi üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinin rəhbərlərinə, orada mənlə çiyin-çiyinə işləyən müəllimlərə, istehsalat təlimi ustalarına, bütün tələbələrimə, bizə baxanlar, hər bir kəsə, az da olsa mənim üçün əməyi keçən, mənim kimin üçünsə əməyim keçən insanlara salam göndərirəm, çox-çox təşəkkür edirəm ki, rəhbərliyim bugün bu şəraiti yaratdı və siz də sağ olun ki, bizimlə bu neçə saat ərzində çox səmimi, boyasız sözlərdən istifadə etməklə tam real olaraq bir veriliş apardınız. Çox sağ olun. Sağ olun. İnşallah verilişlərinizin sayı gözəl olsun, çox olsun. Biz də oturub sizi doymadan böyük sevgilərlə dinləyək. Çox, çox sağ olun dəyərli sözlərinizə görə. Təşəkkür edirəm sizə. Sizinlə də bu müddət necə gəldi, keçdi, biz də bunu hiss etmədi. Mən də hiss etmədim, çünki söhbətimiz səmimi idi. Hər şeyə qarşılıqlıdır təbii ki. Samir bəy, siz son olaraq nə demək istərdiniz? Yəqin ki, bir daha xatırlatma etsəz, çalışdığınız yerim daha düzgün olardır. Olar, problem deyil.
Mərdəkanda yerləşən Şanlıurfa restoranlar şəbəkəsinə təşəkkürümü bildirirəm, rəhbərliyinə, kollektivinə. Mənim üçün bugün şərait yaratdılar ki, burada sizin üçün əlimdən gələni hazırlamaq üçün təşəkkür edirəm. Bir də buradan gənclərə səslənirəm ki, əgər kimizə həvəsi varsa, əgər ümumiyyətlə kimin nəyə həvəsi varsa o sahəyə yönəlməyini elə bir ki, bir necə deyim, bir qardaş kimi məsləhət görürəm ki, yəni kim hansı sənətdə özünü görürsə, bəli, hansı sənəti sevirsə, o sənət üzrə getməyini, yəni məsləhət görürəm. Yəni ətrafın fikirləri insan üçün maraqlı ola bilər hardasa, çünki biz cəmiyyətdə yaşayırıq. Amma qərarı özləri versələr, qərarı öz fikri olmalıdır, öz qərarları olmalıdır. Biz bir daha dəstəkləyirik, təşəkkür edirik sizə. Çox sağ olun, gəldiniz. Məsələn, əlavə etmək istəyirdiniz. Hə, yəni bu sənətə gəlməyə mənim ta uşaq vaxtından gecələr otururdum evdə, pizza bişirirdim, hamı yatsırırdım, pizza bişirirdim. Əli dedilər, fırıntı ol desən, pizza bişirən ol desən. Axır gəldim, özümü bu sənətdə tapdım. Yaxşı ki, yəni ki, elə təşəkkür edəcəm. Əsas niyyətdir, arzudur, istəkdir. Bütün kainat da o zaman sizin üçün işləyəcək. Uğurlarınız hər zaman bol olsun, hər birinizin. Mən də tanışdığıma şad oldum, Ruqiyyə xanım. Siz də çox sağ olun. Eyni zamanda gözəl xanımımız da çox sağ olun, gəldiniz. Və biz də dəyərli tamaşaçılarımızla, xanımlarımızla, izləyicilərimizlə bugünlük sağollaşırıq. Hər zaman ilk növbədə sağlam olun. Özgüvənli olun, özünüzü sevin, olduğunuz kimi özünüzü sevin və baxımlı olun. Bugünlük isə bu qədər. Sağ olun.